Bilik insanın yolunu aydınladan çıraqdır. Bilgili olan heç vaxt qaranlıqda azmaz. Ağıl insanın ən böyük sərmayəsi, ədalət isə hakimlərin ən gözəl bəzəyidir. Hər bir təməddünü onun tarixi, hafizəsi ilə tanımaq olar. Tarixi hafizə isə fəqət yazılanlar deyil, bəlkə oxunmaq və nəsillərdən nəsillərə çatdırmaq fürsəti tapan mirasdır. Dəri dilli camiələr nəsillər boyu Firdovsunun şahnaməsi ilə tanış olublar. Bu əsər şübhəsiz dəri dillilərin milli kimliyinin və ədəbi mirasının ən mühüm dayaqlarından biridir. Ancaq bu qiymətli mirasın yanında elə böyük əsərlər də var ki, ümumi hafizədə lazımi yeri tapa bilməyib. Onların ən mühümlərindən biri Qutad-Qubilik və türklərin siyasi, əxlaqi, insani düşüncəsinin şah əsəri ki, 100 illər bundan qabaq ədalətdən, ağıldan, əxlaqdan, dindarlıqdan, hakimlərin məsuliyyətindən, insan şərəf və kəramətindən və ictimai nizamdan söz açmışdır. Camişünası baxımdan əsası soru budur. Yəni, necə olur ki, İranda yaşayanların böyük bir hissəsi hətta bu əsərin adını da eşitməyiblər? Necə ola bilər ki, Türk dünyasının ən mühüm klassik əsərlərindən biri və İslam təməddünündə hökmrani və əxlaq fəlsəfəsinin ən qədim mətnlərindən sayılan bir kitab İranın təlim sistemində və fərhəngi həyatında bu qədər məhdud tanınıb? Elə bu səbəbdən Qutad-Qubiliki tanımaq üçün 3 müstəqil cəlsəni bu əsərə həsr etməyi lazım gördük. Nə fərhənglər arasında rəqabət yaratmaq üçün bəlkə illərdir ki, kölgədə qalmış, lazımi qədər tanıtdırılmamış müştərək təməddüni mirasımızın mühüm bir bölümünü gün işığına çıxarmaq üçün. Biz inanırıq ki, fərhənglərin qarşılığı tanınması vəhdət üçün bir təhlükə deyil. Əksinə, vəhdətin ən möhkəm təməlidir. Çünki bütün tarixi mirasını və səslərini tanıyan bir camiə daha zəngin, daha aydın və daha ədalətli bir camiə olar. Gələlim günümüzün tarixinə və bərnaməmizə. 58-ci bərnaməmizdir və 3-cü və son bölüm Qutad-Qubilik cəlsəmizdəyik. Bərnaməmizin tarixin zamanına gəlincə Julay ayının 11-i 2026 bərabərdir Tir ayının 20-si 1405. Özgür bəyin fərmayışı olmayacaq, amma ancaq Sayın Doktor Rəhim Ağbayrağı bizim də eşidəcək ki, son bərnaməmizdir. Buyurun ay doktor, əgər səsimiz vardı, mikrofonu aça bilərsiniz, söz sizdədir. Salam, gecəz xeyir olsun Eliyar bəy. Həm kamil, cami və çox gözəl buyurdu. Söhbətləriniz çox dəqiq idi. Mənim ürəyimdən dediniz. Yəni biz vaqəən niyə gərək bu əsəri özgə əğyara tapşırıb və mənimsəməyək bunu. Vaxtı bizim də dilimiz türkdür və bu da türk ədəbiyyatındandır. Nə cür olur biz Hind, Rus, Yunan ədəbiyyatından uşaqlarımız tanışlıqları vardı. Amma öz həmzəban, yəni dildaşlarımızdan tanışlığımız olmayıb. Özdə bu fəxr əsər, bu qədimi əsər, klassik əsər. Və həm də bir fürsət verdiniz ki, mən özümü tapam. Yəni qafamı bir toplayam üçün dəqiqən 10 dəqiqə bundan qabaq yenə də bir hücuma məruz qaldım ki, mən əlbəttə çox çalışıram ki, heç zaman bunlar məni etkiləməyələr, yəni təmərküzümü pozmayələr. Bəlkə də bir 5 dəqiqə zaman ayırmağımız bu konuya pis olmaz. Buna deyərlər
ərəblər tənvir, əfkar ümumi, yəni aydınlaşmasa bizlərdə də sonra əlbəl sözlər olarlar. Ona görə mən bunun nəqlin oracan ki hüquq və qanun icazə verir və əlim bağlı dəyir bunu deyim biləsə. Bizim qonşuluğumuzda demək olar ki, bir vahid var idi, bir rəsmi bir qanunun Təbrizdə, onun vahidi idi, icariyə verirdi oranı ki, bir il hududən bundan qabaq məlumul hal neçə bir fars bir xanımlara verdi burada, Rəşdən gəlmişdilər və güman onları elə bir hamı tanırdı bizdən sonra. Və mən əlbəttə bilirsiniz o zamanlar başım qarışdı, qardaşımın noxoşluğuna çox evdə olmadım. Ondan sonra cəng oldu, bilmirəm, dava oldu, savaş oldu və bizim səsimiz bir yerə varmadı. Bayınki şikayət elədik, neçə seri qanuna, həmsayarlarla, qonşularla biz getdik şikayətə, otduq, bizə qol verdilər, oranı boşaltdırsınlar, amma sözümüz bir yerə çatmadı. O qədər ki, bu qustaqlıq böyüdü, böyüdü, böyüdü və bir yerə yetişdi ki, da indi mən gördüm ki, yox da mən gərək bərxurd eləyəm, gərək qabağında dayanam və ona görə bunun da bahasını verəm, xəzinəsini verəm. Çün bilirsiniz mən söymürəm bu cür bizatları ümumi bir fəziyyət çəkəm, amma çün bu bir cəsarəti o yerə yetirmişdi ki, ta çıxırdı qonşuların üstünə, balkonda məsələn fərz eləyin ki, şarjın verməyib, məndə nümayəndə saxtman su kəsilir. Təbii halətdə də 4 ay, 5 ay verməsə su kəsilər. Bu pislərin yamanlar və əhanətlər edilir. Amma mən o zaman lazım gördüm bunu ümumilaşdıram ki, bu sözlər addi bir davadan, həmsaya qonşu davasından eşiyə çıxıb və siyasi bir bar tapdı. Yəni tamamı ümumi vurur ki, sən vətənfuruşsan, sən kitab yazsan, vətənfuruşlar üçün sən neçə alıbsan, bu vətəni satsan. Farsı şəkildə bunları qışqırırım. Haman sözləri ki, İran şəhərlilər neçə ildir mənə bu ittihamları vururlar və bu çamurları atırlar. Bundan belə həm qonşular da çıxıblar tamaşaya fərz eləyim və bu şifirtərin yamanları mənim və ailəmə deyir ki, adam şərm edir bunlar. Yəni onu bilib bunlar eşitsə bilər ki, o xanımların və o xanımın səthi hardadır. Mən özüm heç vaxt onların nə həm cinsi görmüşəm, nə dünyamız birdir, nə əslən mən gərək onlara cavab verəm. Ona görə durub və sukutda mən məsələn aşağıda həyətdə alman arın almalar tökülmüş. Onları süpürürdüm. Bu üstdən qışqırırdı. Və cəlib budur ki, sonra zəng vurursan paskaha, 2 nəfər gəlirlər bir yalançılıq bir guzarış yazırlar. Ha bu cür oldu. O da bundan şahid gedin şikayət edin. Mən bilmirəm ki, vaxtı bir dənə ümumi bir yerdə, bir ərbədeşiklik ərazili olanda bundan nə cür bərxurd olar və bundan niyə bərxurd olunmur ki? Bu hətta gəlir, məsələn, qapını çırpır, filmləri vardı. Qapıda məsələn dəstgirə sınır. O qədər bu zərbinə, bu həmlə edir qapıya və bu hara dayaqdır? Hardan dəstək alır? Belə hara bağlıdır? Sağ olsunlar, əlbəttə o əfradi ki, mən bunu yazandan sonra heç bir 24 saat çəkmədi. O əfradi ki, mən tanıdığım, tanımadığım insanlar, bilmirəm nə cürsün oldu və nə işlər gördülər ki, bu vahidi boşaltdı. Yəni daşındılar, buradan getdilər və indi də gəlib buranı təhvil verirdi. Əlbəttə bundan qabaq cümə axşamı da gəlib maşınımıza bizim xəsarət vurubdu. Və belə bir işlər indi də gəlib təzəşdən baxın dürbünü tutub adamın üzünə və sizin xanımızın yanında sizə yaman deyir, xanımıza yaman deyir. Ya gərək sən bəşliyin öküz kimi durub baxasan və o sözlərin deyə, ya da yox, yügürəsən, yumulasan bunun üstünə ki, onda da bir sənin o tikəvi kəsib qoyacaq internetə ki, bu qaba bir kobud bir insandır. Və bu cürsünə bir vəziyyətdə insan qalır. Mənə hamısından da çox nə mənə ağır gəlir ki, ayrı şəhərdən bir fars gələ burada bir il sənin aramışı fikri, təmərküzü çalışa bir-birinə vura. Gecə yarısınacan git gəllər, işlər, səslər və əziyyətlər ki, nə qədər desəm üçün burada hüquqi barolar istəmirəm burada bunları deyəm və şikayətimdə bunları yazmışam. Bilmirəm də şikayət bir yerə çatacaq, çatmayacaqdır, bir iş görüləcək, görülməyəcək, amma bu çox pisdir. Hər kəs ki bu səsi eşidir, özü Təbrizlidir, özü türküdür. Bunu eşidir, çox pisdir ki, hələ sizin, mən demirəm bir xas bir adamam, vəli bir nevisəndiyəm məsələn, bir hünərməndəm, əlimdən çəkir, bir qələm çəkəm məsələn, bəşliyim. Çox yekə gəlir ki, bu gələ sənin məhəlləndə, sənin şəhərində, sənin evində bu təarruzları eləyə
və heç kəs də bir iş görmüyor bundan. Yəni sənin də əlin bir yerə çatmıyor. Mən hər halda bu sözü istədim aydınlıq verəm, amma sözlərimin içində də bəlkə gəldi də bu moridlərdən danışdım. İndi də 5-10 dəqiqə qabaq bunlar bu təhvil verəndə təzəşdən bu hay-küy, əlbəttə həmsərlər tanırlar biləsən. Xoşbəxtçilik budur ki, elə istişadda da imzalarlar ki, bu nə cür üstün olubdu. Mənim də həmsərlərim sağ olsunlar, məndən yol birdirlər, gedirlər qabağa, amma hər halda bilməyən də tanımayan üçün bilirsiniz sizin üstünüzə çamur ya topraq atanda bir onun tozu da yapışar da sizin paltarınıza və bu bizlərə nigaran edir insanı ki, bunun dalında nə mənədir, niyə bundan bərxurd olunmur? Bu mühüm mənim sualımdır. Yetişirik Qutadqu Bilikə. Bu son bölümüdür bunun, 4-cüdür və mən siz buyuran kimi fikirəm 58-ci cələsədir. Yəni biz 116 saata yetişir ki, Azərbaycan tarixi, Türk tarixi haqqında danışırıq. Əlbəttə çox sevirəm ki, gələn seridən bu dalbadallığı ki, hər həftə şənbə olurdu. Buna ayırıq elə 2 həftədən bir olsun. Zamanım çatsın ki, mən yığdığım notları, oxuduqlarımı, bunları puzzleləri qəşəng yığa biləm bir yerə, zamanım olsun, fürsətim olsun və oxumağa daha fürsətim olsun. Mənim özümə də çox qazanır bu cələsələr ki, bunları yığanda bir uzaqdan bir nümayi kulli bunlara tapa bilirəm. Gələn cələsədə bilmirəm, indi Teymurdan danışaq, Əmir Teymurdan, Abbas Mirzədən danışaq, Dədə Qorquddan danışaq, Kaşqəridən ya hətta kompaniya Hind Şərqdən çox söyürəm ki, məsələn danışam, Çəngizdən şayət bir cələsə danışaq. Bu ne? Şayət nəzərsənci qoyaq Telegramda ya otaq müdirləri pişnahad verərlər, önəri verərlər ki, hansı konuda bizim söhbətimiz olsun. Mən da sözü bundan çox uzatmıram, gedirəm əsl bəhsimizə. Heç kəs heç mənim təmərküzümü pozanmaz, yolumdan caymaram, yolumuzu gedəcək qabağa. Hətta əgər 10 dəqiqə qabaq bir savaşdan çıxıb, gəlib burada bir dərin qonu, elmi, fərhəngi bir mövzuda söhbət eləsək. Səhifə 235-də deyir, onların elmi, yəni müəllimlərin xalq üçün bir məşəldir. Gecə məşəl yansa, insanlar yolda azmazlar. Onlar da mal payla yedir, içir. Baxın, hüquq bizim cəmiyyəmizdə müəllim neçədir? Yəni bizim lap o əzilmiş qişlərin biri müəllimlərdirlər. Bərabərlik eləyin, tutuşturun, hüquq bir nəfər heç, məsələn, birinin başına böyük qoyur, bir fərz eləyin, biz sənədsiz bir ev alırıq, o birisinin başına böyük qoyur, sənədsiz ev satırıq, nə işlər görürük ki, o müəllimin bir ömürlük qazancını elə bir gecədə qazanır. Yəni dəllali. Dəllali bizim cəmiyyədə lap rahatən işdir. Yəni bir cinsi alasan, üstündə heç iş görməyəsən, bahasına satasan, etibar eləyəsən və daha bahasına satasan. Bu çox xoş gələr insanlara bu cür qazanc. Amma siz baxsaz o ölkələri, məsələn Japoniya ki, fərzən Japon oldu 2000-ci savaşdan sonra, dünya savaşından sonra, o idi ki, müəllimlər iş üstünə gəldilər. Bu istəyir bizə öyrətsin, desin ki, əgər bir cəmiyyədə müəllimlər bu məşəllər olmasalar, cəmiyyə yolun cayar da, trafik bu cür olar, qeyri-əxlaqi işlər bu cürsün olarlar, bilmirəm cəmiyyədə fərhəngsizlik bu cür olar, yerə zibil tökülər. Tamamı bu işlər bundan yanaşır ki, yəni bundan qaynaqlanır ki, müəllimin qazancı az olsa, dərsini də düz əməlli verməyəcək, o zəif, geç cəzb olacaq müəllim olacaqdır ki, ya savadı azdır, ya zəifi vardı bir yerdə və bu zəif yansıyacaqdır bütün uşaqlara və bu uşaqlar gəlib sabahlarıma bu cəmiyyədə hərəsi bir yerdə bir məşğul olacaqlar, orada bunun təsirini biz görəcəyik. Qutadqu bilik bu müəllimçilikdir. Biz də 4 cələsə burada müəllimçilik elədik. Yəni bir görəvi cəmiə həriyə verib, biri radiator təmir eləsin, biri getsin, birinin məsələn elektrikinə baxsın, bərqinə baxsın, biri getsin alış-veriş eləsin. Mənə də bunu tapşırıb ki, mən müəllim olam, düzdür. Mən də o müftə bir muzlu məvacib müəllimlərdənəm. Yəni nə təhcə bir zat almıram ki, buna da həzinə də verirəm. Yəni bu dərsi ki verirəm. Amma bunu gərəkli görürəm. Yəni bu nöqtəyə yetişmişəm ki, mən əgər bunu deməsəm, o dünyada yapışacaqlar yaxından ki, sən ki bilirdin, bunlara niyə demədin? Və o təəhhüd ki, özümlə öz Allahımla arasında var. Mən çalışıram ki, bunları sizə yetirəm. 245-də deyir ki, qılıncdan itidir şairin dili.
tükdən çox incədir qəlbinin yolu. Bəzi zamanlar bunu çox ciddiyə almırıq. Mən bu cəşvarələr ki, beynəlməli qoyardı. Dünyanın məsələn 50-60 ölkəsindən şirkət elərdilər. Böyük məsullarla danışanda bir baxış var idi. O da bu idi ki, fərhəng həzinəbərdir. Fərhəng dərdə dəyməz. Fərhəng fəqət pul aparır. Fərhəng yəni bizzat görmürlər. İki forqun asfalt aparıb bir yerə tökəndə bu çox gözlərinə gəlirdi ki, baxın burada bir iş görüldü. Ta sən bir cəşvarəyə beynəlməli qoyasan, bir qonuya görə o məsələn karikatur səhsinlər. O mövzuda dünyanın bütün sənətkarları bu işi görsünlər. Baxın, bəzi zamanlar olur ki, burada deyir ki, itidir şairin dili, qılıncdan itidir şairin dili. Yəni Şervin gəlir o şuluqluqlarda bir ahəngi çıxardır. برای خواهرم، خواهرت، خواهرامون، برای şərməndəgi bu cür bir ahəng çıxardır ki, bütün cəmiəni həyəcana gətirir. Yəni təhd təsir və təhyic edir. Bəzi zamanlar olur, xub mən karikaturu nə qədər çəkərəm, 20 saniyədə karikatur çəkə bilirəm. Amma o karikatur görürsünüz ki, bir toplumu ayağa qalxıza bilir, eləyə bilir, təhrik eləsin, təhyic eləsin. Şair, hünərmənd və sənətkar bu cür üstünadır. Ki bunu hakimə tövsiyə edir ki, hakim gərək bunu bilir. 503-ə yetişirik. Deyir ki, dövlət görməmiş adam dövlətə yetsə, təbiəti pozular. Elə fəlakət gətirər. Hakim olmamış adam hakim olsa, əli və dili zülm elər. Biz deyərik sonradan görmüş insanlar. Sonradan görmüş insanlardan çox görmüşük da məqamata, məsuliyyətlərə çatırlar. Məsələn, misal üçün qoy mən Riza Şahı deyim ki, heç kəsin də qəlbinə gəlməsin. Riza Xan Savadkohi Palani ki, Pəhləvini uğurladı və bunu özünə şöhrət elədi. Bu bir at qəşotçusu idi. Bir tirbari verdilər. Dedilər ki, aya bunu vura biləsən, dedi, niyə vura bilmirəm. Gətdilər Təbrizdə məşrutəçiləri vurdu və apardılar Tehranda məşrutəçiləri parçaya tabəşdə vurdu. Yəni müsəlsəli vermişdilər fəqət bizim ata-babalarımızı qırsın. Ondan sonra da Zəncanda idi ki, getdilər ingilislər bundan danışdılar. Gördülər ki, bəli, boyu bosu yeyir və sərsupurdalığı da qəşəhdir. Özü də məsələn sözü də keçərlidir, ərtişdə, qüdrət də bunun əlindədir. Onu gətirib və bizə müsəllət elədilər. Və onun əsərində idi. Yəni burada deyir, dövlət görməmiş adama dövlət yetişsə, əli və dili zülm elər. O zindanı qəsri ki, gedin yaddaştay zindanı pişəvəri oxuyun. Siz orada görə bilərsiniz ki, nələr keçib və orada nə cinayətlər eləyibdi və kullu bu cinayətlərin bəlkə siz 4 dənə saxtamanıcı qazarında onun söhmağını siz görə bilirsiniz. Amma tarixdə və İranın tarixinə və İranın iqtisadına, İranın fərhənginə nə zülmlər eləyibdi, bunları gərək açıq zamanda mən sizə konuşam və rişələrini deyəm və sonuclarını da deyəm. Onda görəsiniz ki, bundan xain insan yox idi ki, axırda da məmləkəti qoydu və qaçıb getdi. Gedək səhifəyə 603-də. Deyir, iyitlik görsənə dərhal mükafat ver. Bilirsiniz, bizim mücazat və padaşın arasında fasilə çoxdur. Mənə deyəcək, şikayət elə. Mən gedib şikayət edirəm, bir SMS gələcək, layihə veriləcək, həll ixtilafa gedəcək, oradan gedəcək, dadgaha qəbul eləməsək, gedəcək. Neçə ay, bəlkə neçə ildən sonra bir mücazat veriləcək, heç bilməyəcək tərəf hardan yedi, niyə yeyir bunu, naadilanə biləcək. Dər eyni halda, mən etiqadım budur ki, o birisi rəvanşünaslara etiqadım budur ki, dolfinlər və insanlar təhsə mövcuddardırlar ki, tənbih ilə yox, cəza ilə yox, bəlkə təşviq ilə eləyə bilərlər, yüksəlsinlər, yuxarı getsinlər. Demirəm, onlar ki, mücrimdilər. Adam öldürür, bilmirəm, bu cür hay basır, hər nə mənə. Və bizim nizamı padaşımız zəifdir, bunu da qəbul eləyək. Mən o günlərimə gördüm ki, bir nəfər Urmu gölünün ətrafından naylon paylayır, naylona zibilləri yığır. Əgər mənim əlimdə bir məqam və qüdrəti olsaydı, qətlən ona bir dənə ya maşın verərdim, ya bir ev verərdim, ya bir alqışlardım, heç olmasa bir sikkə verərdim, qızıl bir pul verərdim biləsinə. Çünki o gərək alqışlana, ta təksir olur.
Sizin gedin bir çöllərə, gedin bir dağlara, gedin bir su qıraq görün nə zibilləri tökürlər gedirlər. Bunlar ümumi fərhəng olmur, öyrətmir, televizion öyrətmir, mədrəsə öyrətmir, danışgah öyrətmir. Və tərəf bilirsiniz gedirdi, bir yolda gedirdi. Gəldiğim zaman görür bir yekə daş vardı. Yolun ortasında bir yekə daş vardı. Saymazyanı geçmir oradan. Gətirir, çalışır, əlləşir və onu sındırır və o daşı götürür. Götürəndə görür altında bir kisə qızıl pul vardı və bir yazı var, məktub vardı. Yazını açır, görür şahın tərəfindən yazıbdır ki, bu onun paydaşıdır ki, bu daşı insanların yolundan götürür. Bəzən insanlar bu cür olarlar, bu işləri görərlər. Kaş o zibillərin arasında hərdən bir dolardan zaddan da qoyardılar və insanlar onda maraqlılardılar bunu yığmağa. Ya o yığanlar hətta heç olmasa o mükafatın ala bilərdilər. Bunu istəyir biz öyrətsin, hakimlər istəyir bunu desin. Yoxsa indi bəli, bir maşındır, elə bir sürür səs verir. Elə bir sürət sürür, o birisinə xətər yaranır. Elə bir yerdə saxlayır, əziyyət olur birinin parçın üçün qabağında. Bunlara mükafat verilmir dərca və böyük mükafat verilmir. Bu təqsir olur. Yaxçılara da mükafat verilmir və bu da görürsüz sönür. Şəm kimi, mum kimi sönür. Gəlirik 607-də nə mənə deyir? Deyir qılıncla ölkə tutmaq asandır, qələmlə onu əldə saxlamaq çətindir. Bizim fərhəngdə İskəndəri bəlkə çox hamı qəşəng tanır. Dünyanın böyük sərdarlarının birini hamı tanır. Amma vaqiət budur ki, İskəndər çox qalmadı. İskəndər çox təsir buraxmadı. Yəni hökumət də çox davam eləmədi, amma müsəlmanlar bayınca çox tanınmamış idilər. Müsəlmanlar gəldilər, çoxlu ölkələri aldılar və büyünəcəndə onların bu əsəri, fərhəngləri qalır. Dəlil nə mənədir? Deyir, qılıncla ölkə tutmaq asandır, qələmlə onu əldə saxlamaq çətindir deyir. Yəni vaizdir. Yəni Quran kitabıdır, o yazmadır. O ərəb məsələn fərhəngidir ki, çün yayıldı, İslam'a kömək oldu. Və mənim yadıma gəlir ki, mənə bir zamanlar, məsələn 10-15 il bundan qabaq dedilər ki, şərhlərdən dedilər ki, siz karikatur çəkirsiniz, fərhəng şəhərvəndiyə görə kitab yazın və çəkin karikaturla yazın. Mən bir üzündə yazırdım, bir üzündə də karikatur çəkirdim bu kitabların. 20 dənə fikirəm yaxınlığında kitab yazdım, fərhəng şəhərvəndi. Onların biri çap oldu, fərhəng apartman neşini 3-4 min dənə, 5 min dənə çap oldu, pəxş oldu. Amma 19-una 2 seri şəhrdar gəldi Ay Nəcəfi. Ona açıqlama tutdu, törən tutdu, ruznamələr salsınlar, bilmirəm, xəbərlər televizyonda desinlər. Dedilər, amma çap olmadı. Yalandan dedilər biz bunları çap eləmişik. Yəni əlləki runəmayı tutdular. Bu xatir bu ki, əslən heç etiqad da yox idi fərhəngi şəhərvəndiyə. Çün bilirsiniz bunlar deyirlər ki, bu izafə bir zaddır da, fərhəng izafə bir zaddır. Eyni buna bənzər ki, deyirik çün yemək yemisiz də yuxlamayın da, yuxlamaq izafədir. Yuxlamaq bambaşqa bir zaddır, qəza yemək bambaşqa bir zaddır. Siz bir dənə gedirsiniz eşikdən bir, məsələn, fer alırsınız. Ferə görürsünüz bir dənə bir 100 səfərlik bir dəftərsə qoyub böyrünə ki, bunun bu düyməsini vursan, bu cür bərqə salsan, bu cür yuvallar, bu cür bilmirəm, burallar. Hər zadı orada yazıbdır. Amma baxın, apartmanda oturur fərhəngin başarmır, maşın sürür fərhəngin başarmır, qonaq gedir fərhəngin başarmır. Yəni bunlara mən o kitabları yazmışdım. Amma o kitablar indi də mahaqda qalıblar. Çün ölkədə, bizim başçılarımızda, şəhərdarımızda bu inanc yox idi ki, bu söz 2000 il qabaq deyibdi, bunu öndə tutsun. 611-də sözünü ölçüb biçənin işi çox təmiz olar. Siz bir ev istəsəz cürriyəsiz, o evin qabaqsan mühəndisliğin, yəni bir nəxşeyi çəkilər. Əgər o düz çəkilsə, dəqiq mühasib olsa, evdə gözəl olar. Nə cür olur? Elə ağzı olan danışır. Yəni mikrofon yabında tutun hər kəsə, nə mənə soğuksuz bir cavab verəcək, deməyəcək, mənim təxəssüsümdə də, başını salıb rədd olmayacaq ki, mən bilmirəm. Gəlin 627-də görək nə mənə biz istəyir dərs versin. Biz bu dərsləri ki, qutadıq, bilik, bizə 1000 il qabaq bunları deyibdi, amma gizlin qalmışdı, bunları önə çıxardırıq, işıq veririk bunların üstünə. Deyir ki, mənə de görüm, qapıçı başı necə bir adamdır. Burada aşpəzdən, bilmirəm, aş bişirəndən,
Tutun gəlsin at sürəndən, hər zadı soruşur. Bir yerdə yetişir ki, mənə deyi görüm, qapıcı başı necə bir adam olmalıdır? Xidmət edərkən qaydada qanunu, təlimatı bilməli, təbiəti, rəftarı və hərəkəti mülayim olmalıdır. Yəni sizə deyir ki, bu gərək mülayim bir insan dərban seçəsən. Ağay məsələn fərz eləyin, Ustad Muqbili 80 yaşında, ağ səqqəl, qələm təlayisi var, Muzey Hünərهای Müasir İranın əsərlərini intikhab edib. Kim? Durur gedir bir daha fərz eləyin ki, bir pasport alsın. Qapıda girəndə bir sərbazi durub orada deyir ki, Hacı getmə coma hələ. Məsələn, Hacı fəndəyin var, siqarın var, dur görün burada. Yəni elə bir cür biləsi danışır ki, bir soruşa siz kimsiz, hardan gəlmisiniz? Sən baxa bir patletinə, yəni patlet demişdir, kotletimin nə idi? Bunun koş şalvarına baxa, ağ səqqəlinə baxa, ağ saçına baxa, duruşuna baxa. Deyir ki, hərəkəti, rəftarı mülayim olmalıdır. O cür olmuyor, uşaq bir dənə ağ səqqəli eləyə bilər, bu cür üstünə danışa bilər. Qapıçılara ona görə daha artıq diqqət olunur. Gəlirik 703-də. Görün nə qədər rizq zətlərə, nə qədər incə zətlərə həssasiyyət nişan verib 6645 beytdə divdən, pəridən, cindən, rudabədən filandan danışmır. Yəni şeir demir. Gəlibdir burada insan istir pərvəri 1000 il qabaq. Əgər belə getsəydi, yəni bu kitab mağda qalmasaydı, gizlin qalmasaydı, əllərdə yayılsaydı, bu ülgü olardı. Nə qədər kitablar yazardı və bir dənə sünnət olardı və bizim camiəmiz əxlaqi cəhətdən nə qədər qabağa gedərdi. Bu cür inhitada getməzdi, çıxın bir xiyabanlara, danışın insanlarla görün. Nə qədər tez bu cür süqut edir, camiə gedir əşyaya tərəf. 703-də deyir ki, bəy zəhmətlə ölkəni tənzim etsə, xalq varlanar. Xalq varlanan bəy arzusuna çatar, ey rahat yaşayan bəy. Rahatlığa çox sevinmə. Axırda rahatlığı zəhmət əvəz edər. Yəni deyir, əgər ehsas eləsən, bəli, rahatçılıq yaxşıdır, tənbəllik yaxşıdır, buna çox sevinmə. Mənim mizimin üstündə bürüşdə vermişəm bir söz yazıblar. Jefferson, Amerikanın rəis cümhurlarının birinin sözüdür. Ki deyir, mən o zaman ki artıq çalışdım, nəzərə gəldi ki, çoxlu şansım var idi. Bilirsiniz, bizim çalışmaqlarımız, baxın, İranın o pəjuheşgərlər, araşdırmacılar gediblər, təhqiq ediblər, hələ irfaqla deyiblər 3 saat müfid iş görürlər. İşə gedəndə, tərəf ki, səhər saat 8-dən gəyə, məsələn, 2-yəcən, 3 saatı bunun müfiddir. Ayrı ölkələrdə də bu bərrəsilər vardılar. Məsələn, Hollandiyada, Koreydə, Amerikada, Sueddə, Almanda. Bunlarda məsələn 6 saat yarımdır. Doğru 6 saat yarıma irfaqla yox. 7 gün həftədə 12 saat gərək biz çalışaq. 12 saat. Yəni əgər istəsək biz bir zamani camiəmizi nicat verək, qurtaraq, biz gərək 12 saat işləyək. Bəli, baxın, Kambodjadır, İrandır, Lübnandır, neçə il qabağın əlbəttə amarıdır, cədidi çıxmayıbdır. Bunların lap çox tətilləri vardı. 104 gün tətil həftəlik vardı, 27 ya 29 rəsmilər var. Və indi də ki, baxın, bu günlərimə bombarandır, sabahlarıma bilmirəm, hava istidir, o gün soyuqdur, bu gün hava qarışıb, bulanlıq olubdur, getməyin işə. Və bu cür, yəni biz aşıqı tətil xəlq eləmək. Hər gün 30 gecə eləməsinə sabah tətildir. Bu imkan vardı. Və camiə, iqtisad nə qədər dala düşür. Mədrəsə tətil olur, danışqah tətil olur, elm tətil olur, tövlid tətil olur. Və bu bizi dala salır. Burada qəşəng söz deyir, rahatçılığa çox sevinmə. Axırda rahatçılığı zəhmət əvəz edər. Yəni çətinliyə düşər camiə. Bədbəxtçılığa, fəlakətə düşər əgər bir belə çətinlik olsa, rahatçılıq olsa və tənbəllik olsa. Mənim fikrim yarım saatim bitibdir. Əgər söhbəti var, eşidim, sonra kəsilin tutaq. Çox sağ olun, Nay Döktür. Hər halda son bərnaməmizdir. Bu Qutac-Qubilik şahnaməsinə görə düşünürəm ki, sizin söhbətlərinizi eşidək. Xas bir söhbət olmayacaqdır. Kimya xanım və xanım Döktür Elmirəyə də səlamlar, saygılar. Özgür bəyin də söhbəti yoxdur, sizə eşidəcək.
Dostların da suallar olsa kommentlərdə yaza bilərlər və ya əlqozaya bilərlər. İntəsə otağımızın axirində daha yaxşı olacaqdır. Çünki eşitməyə hazırıq biz. Mərsi. Mən əlbəttə o qədər ədəbsiz deyirəm ki, salam verməyəm dana Kimya xanıma, Elmira xanıma, halını soruşmayam Kimya xanımın ki, nə cür oldu, bir əziyyəti var idi, ya sizi soruşmayam, sizin ailənizi soruşmayam, ya Özgür bəy və o birisiləri. Mənim böyük şansım budur ki, çox yaxşı insanlara Allah mənim yolumda qərar verir. Bu elə bu hadisə ki, bu neçə günlərdir məni dərgir eləyibdi. Çoxlu vəkillər özləri danışıb da bilər mənə, pəyam veriblər, deyiblər ki, biz hazırıq sənin vəkalətini boynumuza alaq və pul da heç istəmirik, biz özümüz istəyirik gücümüzün əlindən cübran eləyək qarşılığında. Və mən çox söyünürəm ki, çoxlu insanlar bu hadisələrdə adam görür ki, nə qədər dostu var imiş, nə qədər yoldaşı var imiş. Yuxarı elə insanlardan, məqamlardan tutun ta məmul insanlar gəlir bir dənə kommentlə yazır ki, biz Sərabdan gələk qapızda nigəhban duraq məsələn. Biz hazırıq məsələn Zəncandan duraq gələk məsələn sizə əziyyət eləyənləri döyək bu cür bir söhbətlər ki, əlbəttə döyməyə heç zaman gərək yoxdur. Mən qanuni yolla gedəcəm qabağa. Qoy görək aya, qanun vaqəən köməklik eləyəcək. Mən sığınmışam hələlikdə qanuna. Gedək sözümüzün kəsirinə. 2000-ci cildə, səhifə 15-də deyir, qohum qohumdan xeyir görər, xeyirdən insan oğlu zövq alar. Barışmaq gərəkdir qardaşlar ilə, qarışmaq gərəkdir adaşlar ilə. Məharətهای irtibatı çox əhəmiyyətlidir. Burada istəyir onu bizə desin. Yəni giyim işıqdan, nə cür giyinək, hangi paltarlar bizə, hətta baxın gözlük, eynək ki vururuq üzümüzə yaraşar ya yaraşmaz. Body language, yəni cismin dili. Ondan sonra bu buruncəradır, dəruncəradır, səm'idir, bəsəridir, ləmsidir. Bütün bu məharətlər bu burada istəyir bunu bizə desin. Yəni quruhu iş olmasa tək qurd kimin qalmayacaq ki qiyamətə. Tək qurd da deyəndə əlbəttə qurd tək olmaz. Tək qurd haman günəşdən təmsildir ki, o günəş təkdir və qiyamətəcən qalacaq. Onu deyiblər məmulən. Gəlir səhifəyə 15-ə. Deyir, iki cür adama insan deyə bilərsən. Biri öyrədən, biri öyrənən. İkisindən başqa hamısı heyvan say. Dedik ki, fars ədəbiyyatı bu kitabdan çox etkilənibdir. Mən çox misallar və nümunələr bu günlərimə deyəcəyəm. Məsələn, bu konuda deyir ki, Zegəhvarət Haku danış becuy. Ki, o Şəhriyar Qəşəh demişdi də, fars şairi çox sözlərini bizdən aparmış. Mən fikirəm 2-3 həftə bundan qabaq idi. Maşında yolda gəlirdi. Qızım Rozdan soruşdum ki, Roz, bu gün nə mən öyrəşdin? Fikirləşdi dedi, baba, bu gün bir zad öyrəşmədim. Dedim, bu gün nə mən öyrətdin? Dedi ki, bir zad öyrətmədim. Dedi, baba, bu taza öyrəşmisən ya oxumusan? Dedim, yox, mən hər gecə, indi 1280-dan bələ, hər gecə yatanda bu sualı özümdən soruşaram ki, nə mənə öyrətdin bu günlərimə və nə mənə öyrəşdim? Və ömrümüz təbah olar əgər bir günü bir zat öyrəşməsək və bir zat öyrətməsək. Deyir, halal dünya malı qazan. Adamlara əl tut, xoş rəftar göstər. Bu saydıqlarım hamısı ibadətdir. Görün nə qəşəng söz deyir. Tərəf çıxdı bu uca bir minarəyə, boşacan getdi. Orada qışqırdı güya ki, ey Allah, hardasan sən? Xalqın arasında aşağıda millət namaz qılırdı. Bir nəfər dedi ki, mən buradayam, yenə şaya. Yəni Tanrı cəmiyyətin içərisində. Bu mənim əlbəttə bu inanc şəxsidir ha. Yəni mən müştəhid deyirəm, burada fətva da vermirəm. Bəli o Aşura günü. O ki məsələn götürür bir naylon yerdən o plastik qabları yığır. Mənə bir dərəcə qabaq tərəz odur ki, o ehsan o qabda verir. İndi şərbət verir, hər nə mənə verir. Mənə bir pillə ondan yuxarı tərdir. Millətin arasında, yəni sən həmsayavın qapısının qabağında görürsən zibil düşübdür, onu götürəsən, ya bir gün bilmirəm anazı inşallah ki həyatdadır. Bir zəng vurub şefin soruşmusunuz ya soruşmamısınız, bu çox mühümdür, bu ibadətdir. Bu ki xanıma məsələn bir dənə hətta maşının qapısını açarsınız, rahat əyləşsin ya bir məsələn bir artıda otobusda yerizi verəsiniz bir özüdən yaşlıya.
çox ibadətdir. Yəni ibadət bu dərəcədə gedəsən elə çölün arasında ya bilmirəm yuqa məsələn gedəsən, başını çeçəl eləyəsən, oturasan deyəsən ki, mən bu cürsünə ibadət edirəm. Bu cürsünə deyil, ibadət elə budur ki, xalqa xidmət eləyəsən və mən buna lap yüksək, lap yuxarı ibadət bilirəm. Sonra deyir, ibadət et Tanrıya, qulluq budur. İbadət etdim deyib ağlını itirmə. Yəni baxın, fəqət göyün ləşkərinə güvənmə ki, da mən Allaha tapşırdım da, Allah bu iş görəcəkdir. Axı sən tərəf hey dedi ki, Allah, mənə niyə bir caizə çıxmır başdan? Hey bunu dedi. Axırda bir gecə çox ağlayıb və bu sözü deyib yatdı. Yuxuda gördü ki, bu işıq gəldi dedi ki, axı sən bir hesaba aç, sənə də bir caizə çıxsın. Biz axı ibadət edib ağlını itirmə. Yəni fikirləmə ki, məntiqdən uzaqsan. Elə əli bir bərqə vursan, müştəhid olsan, o bərq səni tutacaqdır. Elə 5 təbəqədən hər kəs salsan yerə, o elə düşər, ölər. Allah qanunu pozmayacaq. Təbiəti bir tərəf yaradıb. Bizə ağl veribdir ki, biz ağlla gedək qabağa və hər günah və kəmkarlığımızı da Allahın boynuna yazmayaq, salmayaq. Deyir, can atsa bir işə arzu və dilək, arzu hər addımda olacaqdır kömək. O şeir bu cürsünə gəlir. Deyir, can atsa bir işə arzu və dilək, arzu hər addımda olacaq ona kömək. Səhər açılır, nəcür durub işə gedirik. İki cür adam var. Bir var deyər, vay dədə, kaş bir yarım saatda zaman olaydı yataydım. Kim duracaq, kim gedəcəkdi? Və ayağı yorğanın altından çıxarda bilmir eşiyə. Biri də saniyələri sayır ki, o dan ulduzu çıxsın. O işıq bizərə vursun. Nə vaxt səhər olacaq? Nə vaxt mən qaçacağam, işləyəm? Nə vaxt gedəcəm? Məsələn, dükanımın çərçivəsini çəkəm, camlarını siləm, qabağını suluyam, süpürəm, tozları alam, müştərini gözləyəm və gecə yorğun arğın qeydəm. O ləzzət aparır işləmağından, o dükana getməkdə, o karxanaya getməkdə, hər nə işində var. İstəsiz işləməyəsiz, istəsiz təfrih eləyəsiz. O işi seçin ki, o işi əlaqəz vardır. İstir bunu bizə desin. Can atsa bir işə arzu və dilək, arzu hər addımda olacaq ona kömək. İstəsiz işləməyəsiz, bəs təfrih eləyəsiz səhərdən axşama, iş yerə təfrih ola da, o cür olsa adam pul da çox qazanar, rahat da işlər, heç işləməyi də bilməz, heç bilməz ki, nə vaxt gecə oldu. Qəşəng türkdə bir söz vardı. Bunu hər kəs də yazacaq, yazsın, deyir, ya sevdiyimiz işi görək, ya gördüyümüz işi sevək. Yəni əgər də çarəmiz yoxdur, məsələn ki, əlbəttə mən ona etiqadım yoxdur, deyirəm hər kəsin çarəsi var. Onda gördüyümüz işə hətta irtibat atifi bağlayaq, soyaq ki, o işdə eləyə bilək, başarıq və olaq. Səfi 47-də deyir, sən kiçik düşməni böyüksən hər vaxt, qorxmuram söyləmə, dayan dur sərvəxt. Baxın, ciddi alın. Hətta o kiçik düşməni, birdən biz məsələn Azərbaycançılıqda pəhləviçiləri çox ciddi almırıq hərdən. Mən hərdən hətta deyərəm pəhləvi bizə nemətdir, çox böyük nemətdir. Çünki biz hələ o məsələn dişlərinə, üz gözünə baxa bilsəydi, xoş qiyafə olsaydı, biz hələ bir giyinişliğin, yerişliğin başarsaydı, karizması olsaydı, bir etki, cəzabiyyəti olsaydı, ya savadı olsaydı, huşu olsaydı, qəşəng xənranlar eləyə bilsəydi, vallahi bizim işimiz onda çox çətin olardı. Üçüncü pəhləvi gələrdi bizə müsəllət olardı. Amma mən hətta onu da ciddi alıram. Çünki qohan öz elə döyürbərimdə bir insanlar görürəm ki, savadlı, dərs oxumuş, amma pəhləviçidirlər, onun tərəfdarıdırlar. Onda həmin bu söz yadıma düşür ki, sən kiçik düşməni böyüksən hər vaxt. Ciddi alaq. Gedirik səhifə 49-dan dərs alaq. Deyir, hər kəsin ərdəmi çoxdur dünyada. Onun yağısı çoxdur dünyada. Yəni, əgər siz karaktersiz bir adam olsaz, fərz eləyək ki, nə birinə işiniz var, nə birinə bir söz deyirsiniz, nə peycinizdə əksiz var, nə peycinizdə postuz var, nə birinə like vurırsınız qorxuzdan, nə komment yazırsınız, dəymə mənə, dəymim sənə. Səməd Behrənci nə çox bəxtiyarı kimin. Elə səssiz gedirik, salam da vermirsiniz. Yuvanısız ki, qonşu da getsin, onu da görməyəsiniz. Heç kəs sizə heç də deməyəcək. Yaxşı. Amma əgər ərdəmiz olsa, ərdəm yəni karakter, yəni şəxsiyyət. Əgər ərdəmiz olsa,
onda yağınız da çox olacaq, düşməniniz də çox olacaqdır. Qədim zaman bu qatarlar ki, gedərdilər, çünki insandan çoxu bu reyllərdə zətdə dəyərdilər, ölərdilər. Bu qatarın düşməni çox idi. Amma o zaman ki saxlamışdı, heç kəsin cürəti yox idi ki, bir daş atsın buna. Millət budur ki, düşərdilər, bunu tutardılar. Amma qatar başlamazdı hərəkətə. Elə ki yola düşərdi, gedərdi, insanlar o dəmir yolunun cəvarında ya yol üstündə buna daş atardılar. Və ona görə məsəl olmuşdu ki, dayanan qatara daş atmazlar. İnsan da hərəkət eləsə, istəsə bir işi görə, bir dərs verə, bir fəaliyyət eləyə, başlayacaq nə düşmən tapmağa. Ona görə əgər istəyirsiniz düşməniniz olmasın, gedin oturun evinizdə. Amma əgər siz karakterli bir insan kimi gələsiz, yaşayasınız, onda bilin ki, yağınız da çox olacaqdır. Gedək səhifə 65. Eybi özgədə yox, özündə ara. Farslar yenə bundan etkiləniblər, deyiblər daşdi پیش چشمت şişə kəbud, zan kəbudət cümlə aləm minimud. Mən qabaqcan bir getməmişdən qabaq dəftərim var idi. Orada bir duvarda bir rəqəm yazmışdım 100 və bu boşda yazmışdım 0, heysat. Onu sonra mən mühacirət eləyəndən sonra, gedəndən sonra rəhləmişdilər. 100'ü yazmışdım ki, hər olayda sən özündən 100 bəklə, özgədən 0. Yəni günahı onun, bu cür eləsəydi, bu cür geçsəydi, bu işi görsəydi, sən özündən 100 bəklə. Bəkləntin özündən, intizarın özündən 100 olsa, onda eləyə bilərsən, başaraşıqlı olasan. Və burada da haman sözü görürük ki, deyir, eybi özgədə yox, özündə ara. İndi fərz eləyək ki, sizin işləyəniz var ki, sizdən şikayət edib, baba mən onun biyməsini də vermişdim, aylığını da vermişdim, niyə belə oldu? Özündə arar ki, sən ondan sənəd almamışdın dəftərxanada, sən ondan məsələn süftə almamışdın, qərardat bağlamamışdın, biymə eləməmişdin, aylığın verəndə, ya sən düz intixab eləməmişdin adamı və onda görəsən ki, özündə aradıqca daha müşkillər azalır və başına bu bəlalar bir dəfə gəlir ya gəlmirlər. 73'də bu ömrün hər günü qızıldır. Boş yerə sərf etmək düz deyil. Bizim sərmayəmiz nədir? Lap yuxarı sərmayəmiz zamandır. Vaxt təlaş ki, farslar deyərlər, buradan gəlibdir. Yəni əgər bu günlərimə indi siz məsələn fərz eləyin 1 milyon tümən itirəsiz xiyabanda gələndə, indi 1 milyonluq da elə bir kağız pul olubdu da, 1 milyon itirəsiz. Nə qədər bekef olasınız və gözünüz axtarır o 1 milyonu harda itirdim. Amma gəlib, məsələn, o 1 milyonu bəlkə isnəbdə işləsəz, 2-3 saatda, 4 saatda qazana bilərsiniz fərz edək. Amma gəlirsiniz 4 saat heç iş görmür, uzanıb, ya topa baxır, ya bihudə bir işə məşğuldur. O zamanda o pulun elə dəyərican itirir, amma bunu bilmir. Bizim zamana əhəmiyyət verməmədiyimiz çörək növbələrindən, hər yerdə elə növbə vardı da, növbəyə dayanmağa aşiq olduğumuzda, trafikdə sərf elədiyimizdə və bihudə işlərdə bu özünü göstərir. Burada bizə dərs verir. Deyir, bu ömrün hər günü qızıldır. Boş yerə sərf etmək düz deyil. Hər gün səhər yuxudan dururuq, bu peyçayı sarı peyclər deyərlər ki, kadıdır bir də Allah tərəfindən bunun qədrini bil. Hətta əgər bu qisməti düzdür, burasını götürək və biz də buna əməl eləyək. Səhifə 97-də. Tanrı qula iki göz, iki qulaq verir ki, biri ilə bu dünyaya, o biri ilə axirətə baxsın. Uzadıb tutmağa iki əl verir ki, biri ilə dünyanı, başqası ilə axirəti tutsun. Yerimək üçün iki ayaq verir ki, biri ilə bu yana, başqası ilə o yana bir addım atsın. Nə qədər gözəl şirin gəlir bu. Nə qədər şirin bunlar yazıb. 1000 il qabaq ki, bəşəriyyət hələ bu belə təkamül tapmamışdı məğzi. Həzrət Əli də elə bu sözü deyir də. Deyir, hər addım ki atsan bir cürət ki, elə bu dünya əvvəl addımındır. O dünya axir addımındır. Yəni ömrün qurtulur. Hər gün ki yaşayırsınız, bir cür yaşayın ki, elə ömrünüzün son günüdür və çox paradoksdur. Ha, bu ikisini bir yerdə cəm bağlaya bilərsiniz. Elə bir də yaşayaq ki, elə yaşamımızın əvvəl günüdür hələ. Bu dünyamızı o cür yaşayaq, o dünyamızı o cür yaşayaq və bunu biz istəyib öyrənsin.
189-da deyir, nəfsinə hakim olan insan bu dünyada əzizdir. Mən də etiqadım budur ki, insan nə varı ilə, nə bu ki, bu Porsche sürür, o birisi bilmirəm filan maşını vardı, o birisi filan məsələn müsafirətə getdi, xəridlərini oradan eləyir, followeri məsələn 10 milyondur. Bunlarla deyil. İnsan o zaman əziz olar ki, öz nəfsinə hakim ola bilər. Yava bir adam olmaz. Fəqət bu deyil ki, yemağına hakim ola, ya həvəslərinə hakim ola, qəzəbinə də hakim ola. Özü qüdrət olsa, qüdrətinə də hakim ola, hirsinə də, idalətə də, bunların hamısını əgər bir insan eləyə bilər. Yəni, bizim böyüklərin savaşımız özümüzlədir. Bunu dəfələr fikirəm, bu 60 cələsədə mən dəfələr demişəm ki, bizim böyük savaşımız əvvəl özümüzlə olacaq, hər zaman özümüzü uta bildik, piruz olduq, onda dünyanı ala biləcəyik. Və burada bizim zəifimiz var, hamımızın, mənimdəki hamıdan çox. 189-da deyir ki, başqaları haqqında dedikodu etmə, yəni qeybət eləmədə. Siz Quranı da bu sözdə görürsünüz, İncili də bu sözdə görürsünüz, Konfusiusu da, bütün əxlaq müəllimlərinin hamısının sözünün o çəkidəsi, o sarəsi, hamısı yığışıb bu kitabda. Ki, hər beytində bir dənə nöqtəyə əxlaqı deyir, yəni hər beyti gələ-gələ bir dənə bizim dərs kitabımız ola bunun, Eliyar bəy buyurdular əvvəldə. Səhifə 189-da bu ki, çox cüziyyətə yetişir, mən bu cüziyyətdən hərdən bəzilərini seçmişəm, örnək, olğu, misal üçün bunları sizə deyirəm. Məsələn, deyir, əlin qolunu yellədərək yerimə. Əlin qolun yellədərək yerimə. Bizim baxın, Hindistanlılarla bilmirəm, çox fərqimiz var da. O Nizami Qəşəh demişdi, dövləti Turkan ki buləndi gerib, məmləkət əz dad pəsəndi gerib. Çون ki تو بیدادگری پروری ترک نی هندوی غارتگری. Yəni Hindlə türkü qoyub bir-birinin qarşılığında. Allah bəziləri deyirlər, Hind gözəllikdir, Hindistanlı məsələn çirkinlikdir. Burada nə gözəllik və çirkinlik baş tapdınız, anladınız? Heç. Bu elə doğrudan elə türklə hindi deyir və onları yağı halətində görür hindini. Hindilər neçə dənə xüsusiyyətlər biz türklərlə çox fərqlidir. Biri də budur ki, çox iqraq elərlər. Çox mütəvəhhimdilər hindilər. Və çox əl-qollan da ölçərlər. Siz yəni bir dənə televizyonun səsini bağlasaz, eləyə bilərsiniz. O əl-qoldan bilərsiniz bunlar nə mənə deyirlər. Bunu Batı dünyasında, Qərbidə sayğısızlıq, ehtiramı bilirlər. Əl-qolun ölçən adamda türküdə elə biz deyək əl-qolu ölçmə. Yəni qəşəng söhbəti elə. Nəinki hərəkəti əldən qullanma, istifadə eləmə. Bəlkə bu iki çox əl-qolu abartma, izafə hərəkət eləmə. Bir döktür var idi mənim dostum, elə indi də çox yaxın əziz dostlarımın biridir. Zindanda bu rəvanşinasdır. Deyir ki, bir nəfər ki, orada xilafkardır da, məvad satıbdır, adam öldürübdür. Deyir, bir nəfər ki, oranın, məsələn, fərz edin, boynu yox idi, qulduru idi, hamı hesab aparardı. Mən bunun üstündə başladım işləməyə, bilmirəm, müşavir gətdim, müəllim gətdim, məharəti klasslar qoydum filan filan. Deyir, bir gün gördüm ki, bu da əl-qolun tovlamır, gələ-gələ əl-qolunu aşmır, yeri başmaqlarına sürtdərlər, əl-qollarını açarlar. Deyir, onda gördüm ki, bu sözlər onda əsər eləyibdir. Gələk səhifəyə 189-da yazıb tüpürmə. Bir kəlmə söz, tüpürmə. Siz hesablayın ki, Marco Polo o zaman ki, Təbrizə gəlibdi. 700 il bundan qabaq deyir ki, hər kəs Təbrizdə tüpürsəydi, 13 pul bundan cərimə alardılar. İndi tərəf gedə-gedə öz gözünün qabağında tüpürür, bir daha da ayağı ilə üstündən çəkir ki, rəddi məsələn çox tər olsun, yayılmasın məsələn. Bilmirəm. Bu ədalar vardılar. Bu ne 1000 il qabaq hadi yeri. Şayad indi tüpürən çox azdır. Amma 1000 il qabaq ki, insanlar çox bu ehtiyaclarını eləyə bilirdilər, ümumi yerlərdə bərabər eləsin, o zaman bunu deyir. Və indi əgər biz bunu günsəl eləsək, beruz rəsan eləsək, çox sözləri bunun moridində deyə bildik. 190-da deyir, bağdaş qurma, yayxanma. Bağdaşı ki dedik, o videomda mən Instagramda danışmışam. Bağdaş qurma, yəni dizüstü otur, böyüklərin yanında, yayxanma, yəni buzursun'a vel uzanma. Ki, vel uzanmaq dedi bir cür kilas olub, vel danışmaq bir cür kilas olub, qələt yazmaq üçün başarmır düzün yazsın. Deyib, belə buzursun'a qələt yazmaq
İndi moddur. Yəni hər nə cür söyürsən eşqin çəkir o cür yaz. Ki mən bilmirəm bunlar nə cür oldular, mod oldular. Be xatir bir ki bu bir barı rüşd eləyirəm. Siz hətta məsələn bizim cəlsələrimizə də baxın. Məsələn şərq ilə qərb ölkələri oturub bir dənə cəlsədə danışanda mən baxıram, diplomatdılar ha. Şərqdəkilər yayxanıblar, qərbdəkilər çox qəşəng disiplinli oturublar, disiplinli geyiniblər. Bunu gərək biz həll eləyək. Bizə istir bunu öyrətsin və deyir, yüksəkdən qəhqəhə çəkib gülmə. Türküdə qəşəng söz deyər. Deyər ağlamanı başarmayan ölüsün tümbətün salar. Gülmağın da bir həddi var, gülmağın da bir adabı vardı və birdən görürsən bir xanım nə asqırmağın, nə gülmağın, yəni bunların hamısı bir dönə elə bir iş saxlır ha. Birinin əməl eləyib, dodağını şişirdib, bilməm qaş gözünə baxıbdı, yuxarı bir model maşından iti ilə düşdü. Amma beyin Əfqanistan beyni, noxud beyni. Az cümlə bu adamlar heç elə mən onlarla dərgirəm, noxud beyindilər. Yəni əslən dediyinə durub tirasda qışqırır ki, sən bilmirəm pantürksən, sən vətənfuruşsan, sən pəhləvisən, pəhləvin tərəfdarları ilə sənə taydılar. Farsızdan deyir. Yəni qazanda geyinəsən pantürklə, yəni pantürkün özünün bir tərifi var, amma mən pantürk deyirəm. Bəli, pantürklə pəhləviçini qazanda geyinəsən qarışmaz. Bunun beyni o qədər noxud beyindir ki, hələ bilmir ki, bu iki dənə ayrı məktəbdir. Ləvi deyirik ki, sən zəddinqilab sipahısan, baban zəddinqilab hara, sipah hara, pantürk hara, pəhləvisi. Bunlar o yarpızla ilan kimi bir zatdılar. Gedək bir yol o birisi beytə. Deyir səndən böyük söz desə, danışmağın kəsib onu dinlə. Danışmağı kəsib onu dinlə. İndi bizlərə bizət mən üzülürəm, bilirsiniz? Yaşlı adamlara biraz hörmətsizlik çox olur. Birdən minlə biartiyə maşınım olaraq, minlə biartiyə dəfələrlə elə gündə bir serif çeyrəm minlə iş zamanlarına gedəndə və mən görürəm ki, birdən bir cavan oğlandır, boyun yoğun, müşəxəs iş başqaha zadadır gedir. Qoca titir dayanıbdır, ona yerin vermir. Azaraq görürəm ha, çox adam sağ olsunlar, yer verərlər, bir %90'ı verərlər. Amma %10'u deyər bir xud edir, niyə məsələn qocaya yerin verim? Yəni düşünəcək çox əşadır. Biz o zaman eləyə bilərik, rüşd eləyək, istəyirik Kore olaq, istəyirik Japon olaq, şərqin məsələn bu ölkələr ki, qabaqdadır, onların birindən olaq. Biz gərək qeydaq qədim kimin sayğımız olsun, ehtiramımız olsun özümüzdən yaşlılara. Bunu 1000 il qabaq bizə deyibdi. Deyir, öz həddin olmayan sözü söyləm. Öz həddin olmayan sözü indi biri sizdən soyusa ki, məsələn, neçə qazanırsınız? Uşağınız niyə olmur? Yəni bu bax sənin nə həddindədir? Tərəf ayrı məmləkətdə, o tərəqqi ölkələrdə, mütəməddin ölkələrdə bir dənə qız uşağı ki, qanuni sinə yetişməyib, gecə-gecə bizlərə izafə baxsa, o sudur. Yəni tutub onu qanuna verə bilərlər. Amma burada gəlir mənim tirasımın yanında qışqırır balkondan, hər söz deyir. O hələ feylən gəlir motorun üstündə nizamı da yazır ki, gedin şikayət edin, mən quzarış yazdım. Axı baba, burada bir ümumi bir cürm ittifaq düşür. Tərəf təhdid edir, səni öldürəcəyəm, lotu gətirib mənə. Lotusu mənə deyir ki, səni öldürəcəyəm, sənin yanında, sən ona görə elə orada kələfsəni, dəsvəndi vurub apara biləsən. Ki bu bunu bizə deyir ki, bu müşkilləri həll eləyək. Deyir, qarışıq günlərdə özünü qorumalısan. Bəli, bu gün mən bu qarışıq günüm idi, özümü qorudum. Mən də elə bunlardan dərs alıram. Baxın, mənim rəhmətli qardaşım gedəndə bizim qarışıq günlərimizin biri idi. Çox pis günlər idilər və mən ailəni çalışırdım ki, ayaq üstə saxlayam, hər zadı kontrolumda olsun. Amma bəzi insanlar bizim familimizdə, qohumlarımızda məsələn var idilər mənim anamın ögey əmisinin oğlu. Məsələn, mənim öz ögey əmi oğlanlarımdan, xala qızılar, əmi oğlan. Düz o qədər gəldilər qabağa, o qədər utandırdılar bizi ki, qarışıq günlərdə siz bunların üstünə hesab gedə bilərsiniz. İranın da qarışıq günlərindəki dünya qarışmışdı bir-birinə. Biz bu İran şəhərləri gördük da, vətəni satanlar bunlar idilər. Biz gördük da, gəl, insanlar bombardıran elə, arvad uşağı öldür, nə insan elə, fərqimiz də suyumuz da olmasın. Nə qədər qəşəng özlərini lov verdilər və bu ilk pan-türk deyirdilər. Bunlar da gördük ki,
İranın nə gözəl sahibləridirlər ki, əslən bu moriddə qarışmadılar ki, özgə əğyar dünyanın o başında Batıdan gəlib burada başımıza bomb töhməyə yalvarmadıq. Biz bu işi görmədik, üçün vətənimizi sevirik və qoruduq. Gəlirik o birisi beytədir, uyğunsuz, yaramaz işlərdən uzaq ol. Uyğunsuz, yəni uyğun olmayan, münasib olmayan, yaramaz işlərdən uzaq ol. Qoca kişi saqqız alıb ağzında çeynir, boynuna zənciri salıb, ağ şəlvarət geyib, gül gətirir o noxud məğzə, gül gətirir. Adam deyir, axı bu ağ səqqəl, adamın hər sinnin özünün yaraşığı vardı, gözəlliyi vardı, bir fəsli kimindir. Ona görə bu nəcüsünədir. Burada deyir, uyğunsuz, yaramaz işlərdən uzaq ol. Vaxtı çatmadan huzura girmə. Vaxtı çatmadan huzura girmə, tərəf gedir, birdən girir sənin dəftərinə. Bəli, nə xəbər, nə əcəb, nə olubdu? Deyir, buradan keçirdim, gəldim səhər görəm. Deyir, səhər getmə, gündüz getmə, günorta saat getmə, gecə də getmə. Əslən heç vaxt getmə, vaxtı çağırmayıb da getmə. Yəni surprise demirəm, adam bacı qardaşı ayrı ha, onlar hər vaxt gəlsələr. Amma əgər bir dərəcə o əllıqdır, qabaqsan bir telefon aç, ondan sonra get. Bizə 1000 il qabaq bunu deyibdi və biz hələ indi gərək duraq bunları bir-bir deyək. Mən podkastda deyirəm, gedir Telegramda, neçə min nəfər orada öyrəşir. Amma tüm fikr samit və sabit dəyiri, ista dəyiri, əl-ayağı vardı, yeriyər, hərəkət elər, balalar doğar, təksir tapar. Ona görə ərxeynəm ki, elə bir 5-10 min nəfər ya o Instadakı neçə 100 min nəfər bunun qıssasını eşidirlər. Aram biz öz alaylarımızı tapacağıq. Bu alaylarımız o adamlar da ki, sizə fəkur insanlardılar, düşünəcəklidirlər, gəlirlər, qulaq asırlar. Çünki o birisi cəmiyyəmizdən neçə addım qabaqlardır, öndədirlər, zamanlarından qabaqdılar. Bunları eşidənlər, bunları dinləyənlər Telegramda əlləri çatıb və bunları axtaranlar və ona görə ərxeynəm ki, bizim gələcəyimiz Azərbaycanın və Təbrizin və hər ölkəmizin gələcəyi çox-çox yaxşıtər olacaq sizin bu çalışmalarınızın əsərində. Deyir 193-də səni bəylər ziyafətə dəvət etsinlər. Yeməyi ədəblə ye. Bunu yaxşı öyrən, başqalarının önündəki yeməyə əl uzatma. Başqalarına yemək uzatma, adam səsləmə. Lap bizim restoranlardılar. Görürsən qışqırır, əla 5 pors məsələn kubidə, 3 nuşabə, bilməm soğan ayrı olsun, ver mizi filana. Yəni adam səsləmə çörək başında, dərdlərin orada deşilməsin, davalar orada mətrəh olmasınlar, sayğı ilə, ədəblə burada bəylər, hətta adam öz sufrasında da gərək bunu riayət eləyə. Tərəf əlini uzatmışdı sufranın o başından duzdanı götürürdü, duzqabını götürürdü. Qız dedi, ana bə denə mən verim də. Dedi, qızım, əlim dilimdən uzundur. Yox, əlizi uzatmayın, istəyim bunu. Və ona görə sufrada aslanıb gedib o başdan bizə götürsün. Onun qabağında bilmirəm tərəh vardı, indi oruçluq qonaqlığıdır. Bu bizə bu ədəbləri istir öyrətsin. Sümük siyirmə, acgöz kimi yemə, tələsmə. Çox da nazlanma, nə qədər tox da olsan, bəy aşını ye. Demə mən rejiməm, mən yemirəm, mən zəhləm gedər makaronudan filandır. Bir zərrə də olmuş olsa, çək o qəzadan ye və tox da olsan deyir ki, nazlanma, nə qədər tox da olsan, bəyin aşını ye. Aş yəni qəzada. 197-yə gedirik. Mənim yarım saatim təzəşdən qurtuldu. Zaman əlimdədir, mən sizi dinləyirəm. Çox sağ olun Aydötü. Bir dənə su için, çay için. Çox məmnunam. Gözəl söhbətlərdir və çox şirin. Özgür bəydən istəyəcəm ki, əgər söhbətdə olsa, bir Özgür bəyin də səsini eşidək. Bu fasilədə də siz bir istirahət edəsiniz. Özgür bəy, qalsınız. Bəli, yaşasın deyirəm Eliyar bəy. Çox sağ olasınız. Mən də bütün yoldaşlara, Kimya xanım başda olmaqla, xanım doktor Elmira xanım və dəyərli ustadımız, öyrətmənimiz bu gün həmişəki kimi, yəni bu gün əxlaq dərsi tarixlə yanaşı, yəni keçmişimizi bizə anladır və əxlaq dərsi deməklə hər gün daha gözəl
sözlər öyrəşirik. Mən təşəkkür edirəm cənab doktor Ağbayrağın huzurundan və umuram ki, hər zaman salim və səlamət olsunlar. Buna baxmayaraq ki, çevrədən bilincli olaraq istəyirlər ki, stres təzriq eləsinlər və bu məsələ yəni öz yerini tapmasın. Amma şükürlər olsun ki, yəni bir yaradan var və o yaradan da hər zaman haqqın və ədalətin yanındadır. Və biz üçün inanırıq ki, haqq və ədalətin yanındayıq. Ona görə ayaqlarımız, addımlarımız daha güclü və güclü də olacaqdır. Dəyərli yoldaşlar, mən istərdim qulunuza çatdıram ki, bizim səsimizi haralardan eşidə bilərsiniz. İndi bu an bizim səsimizi Türkmen Aləm mahvarəsindən 52 dərəcə şərqi Yahsət məsrində eləyə bilərlər, yoldaşlarımız eşitsinlər və istərəm ki, yoldaşlarımız bizim bu mahvarədə olduğumuzu da başqa yoldaşlara çatdırsınlar. Amma mahvarə ilə yanaşı iki saytımız, Haray Radionun öz saytı harayradio.net və təhlili saytımız haray.net-dən də bizim səsimiz getməkdadır. Bunlarla yanaşı YouTube'da indi YouTube kanalımızdan canlı gedir, Instagram kanalımızdan canlı gedir və TuneIn Radio application'ından da bizim səsimizi eşidə bilərlər. TuneIn Radio application'ın yoldaşlarımız eləyə bilərlər Google Play'dən və ya App Store'dan. Onların ki, Apple quşlar sistemləri vardı, yendirsinlər və səsimizi eşitsinlər və paylaşsınlar. Yaşasın deyirəm ki, bizlə varsınız. Eliyar bəy, buyurasınız lütfən. Çox sağ olun, məmnunam. Ay Göktür, buyurun, söhbətlərinizə idamə verin. Bir fasilə oldu ki, siz də istirahat eləmiş olasınız. Buyurasınız, siz eşidirik. Deyir 197-də həmişə hörmət görmək istəsən, başqalarına hörmət et. Ey yüksələn insan. Mən sanıram ki, çoxlu bizim insanlarımız ki, bu səsi eşidirlər. Xüsusən sonra onlar 1000 nəfər ki, Telegramda eşidirlər. Bunların zamanları yoxdur, ya əlləri çatmır bu kitabı alsınlar, oxusunlar. Və bu şəkildə istəyirəm onu çox rahat şəkildə, o hətta vəzifəmiz, görəvimiz budur ki, bunu ulaşdıraq, çatdıraq qulluğunuza. Deyir, həmişə hörmət görmək istəsən, başqalarına hörmət et. Farsı etkilənib, təsir alıb, İncahan Ku, Həst o Fe'l Manida, bütün bu ədəbiyyatda bunları mən eləyə bilirəm, məsələn, məqalə ya kitab eləyək ki, nə cür 1000 ildən sonra bunlar gəliblər, ədəbiyyat Farsıda özlərini görsədiblər. Bəli, əgər siz birinə doğum günün təbrik deməsəz, sizə də təbrik deməyəcək, görəcəksiniz elə başdan sonra 2 dənə bank sizə təbrik dedi, qutuldu getdi. Amma o adam ki durur, məsələn bir keyki alır, ya bir hədiyyə alır, aparır, deyir, hörmət edir, hörmət görür, hörmətsizlik edir, hörmətsizlik görürəm. Deyir, böyüklər möhtərəmdir. Bu dünyanın qanunudur. Böyük adam gəlsə ayağa qal. Kiçiklər böyüyə hörmət etməlidirlər və biz baxırıq görürük ki, bu utubusda deyir, bir dənə Adam Maşrət adında bir kitabda mən bunu oxumuşdum. Deyirdi ki, bir utubusda bir nəfər cavan yerin verdi qoca kişiyə və qoca kişi qəşq elədi. Elə ki, su səpdilər bu qoca kişi, hala gətdilər və özünü tapdı, təşəkkür elədi cavandan ki, yeri verdin mənə. Cavan qəşq elədi. Yəni bu tənzidir deyirlər, amma vaqiət budur ki, belə olacaq da. Cavanlar yer verməyəcəklər qocalara, təşəkkür eləmək. Niyə təşəkkür edin? Vəzifəsidir. Yox, vəzifəsi də hər kəs. Hətta bir dənə girirsən bir superdən bir zadi alırsan, bir maşına minisən, düşsən, ondan təşəkkür elə və ərziş ver. Hələ burada böyükləri deyirəm. Axı böyükləri də deyəndə mən dedim, çoxları biz camiədə axtarmayaq ağsaqqalları. Elə öz ailənin içində bir-iki qocalır, əldən düşür, aciz olur, avarı olur, qulağı bizərə eşitmir. Məsələn, bir gözü bizərə az tər görür, sözü bizərə baş tapır. Kəlmələrdən cərcavan görürsüz onu məsxərə edirlər. Ailə içində ona hörmətsizlik edirlər. Yaşına, başına baxmırlar ki, bu nə zəhmətlər çəkibdir. O Japonu mən animation bir gördüm, kartında tərəf çox deyinirdi gəlin. Ərinə deyirdi ki, bu sənin atan bu evdə yeyir, içir, heç iş görmür, əziyyəti çoxdur. Bundan qurtulsaydıq,
Bir günlərimə bu kətli kişi gəlir bu dədəsini aparsın çölə qoysun. Qutdan zaddan canavar yesin bunu. Bir səbədi götürür, təhiyyə edir, gətirir və atasını mindirir, onun içərisinə qoyur. Uşaq, yəni nəvə soruşur atasından ki, böyük babanı hara aparırsan? Uşaqlar da söyərlər böyük babalarını. Deyir ki, bunu aparıram, gəzdirəm. Dədəsinə deyir ki, geydəndə o səbədi gətir ha. Deyir, neyniyəcəksən? Deyirsə, saxlayacağam, sən də böyüyənə mən də səni aparam buzurusuna qəşəng gəzdirəm. Yəni, baxın, nə cür biz onların qarşısında, nə cür eləyirik, nə cür ehtiram qoyuruq, sevirik, yapışırıq əllərindən, öpürük, başlarını darayırıq, yaşlılarımızın. Elə o cür də bizimlə bərxurd eləyəcəklər. Bunu uşaq görə-görə, nə deyə-deyə, nə bu ki, təvəhhümün olsun ki, yox, mən uşaq elə gördüyünü götürür də. Tərəf deyir, bu uşaq kimə çəkdir? Elə tərəf ya nənəsinə seçər, ya dədəsinə seçər də. İkisindən birindən çəkibdir. Özündə axtar. Gəlirik 2000-ci ildə səhifəyə 205-ə. Hər şey öz həmcinsi ilə gəzir, adam, heyvan, qurd, quş öz həmcinsini tanır. Baxın, o Hollywood filmlərindədir ki, bir dövlətdə oğlan gedər, bir kasıb qızı, məsələn, alar gələr, xoşbəxt olarlar. O, hindi filmlərdə bunlar olarlar. Vaqiətdə budur ki, elə gedib əgər o ittifaqda burada düşsə, əvvələn elə qapıdan qeydərlər xanvadə, kasıb qız görsələr ya kasıb oğlan görsələr, 2000-cidə 3 ay sonra gedərlər boşallar bir-birlərindən ayrılarlar. Çox çətin vardı ki, bu nəqillər ola. Çünki təvəqqüat, fərhəng və istədikləri bir-birindən fərqlidir. Və farsıda bu təzəşdən təsir alıb, kəbutərbaz biz eşitmişik. 209-da deyir, iftiraçı adamdan uzaq qaç. Onun dilində yanar od vardır. Dünya qarışıqlıq iftiradan yanar, ey mərd, iftiraçının başını kəs. Gözlərim üstə çək. Başını kəsəcək, iftiraçının və yəni onu sərkub eləyəcək, yəni onu mənkub eləyəcək. Bu təcrübədir də, mən özüm də gördüm. İftiraçı adam bir zad yoxdur tansın ki, heç zad yoxdur. Fərz edin bir, məsələn, gecə qadını ki, öz də ərzişlərin vücudu, cismində tualeti umum eləyibdir. O nə mənəsi var o tuza? O elə əlində qoyar qulağına, qışqırar da, hay da qoyar. Yəni nə mənə də versələr, dalısında da salsalar bu sözdədir, bu sözdədir. Özdə get, məsələn, o zaman denə ki, bunun, məsələn, danışığı vardı, gərək təmərküz ola. Həftənin düz elə o saatında o dəqiqə get, məsələn, təhvil verir. Bunlar əlbəttə mənim təvəqqüm totəm yoxdur. İnşallah təsadüfdürlər bunlar hamısı. Amma hər halda mən o söz ki deyir, iftiraçının başını kəs, yəni onu sərkub elə yerində otur, onu çox etiqadım vardı. 211-də deyir, düşmənini dost etmək, çalış, onunla barış. Düşmən mənzur odur ki, bir ixtilafın vardı malıdan ya hər nə mənə. Rahat yaşa, düşmən olmaqda heç bir fayda yoxdur. Bu da bir tərəfdən, yəni o iftiraçı, bu da düşmən. Deyir, düşmən olanın başı min dərd gələr. Bizim ölkəmizin nə qədər düşməni var bu dünyada. Aya lazımdır ki, indi bu İran şəhərlilər gəlirlər, bir dənə də istəyirlər taza düşmənlər. Azərbaycana da düşməndir, özdə Bakı deyirlər. Ağrı gəlir, Azərbaycan deyirlər. Ya Türkiyə də üçün türkü danışır, o da düşməndir. Bütün təəssübatı zəbanıdır da bunlar hamısı. Məntiq yoxdur ki, bunların heç birində. Və deyir, düşməni dost elə, onları aradan apar. İstəsən düşməni öldürəsən, onları dostluğa təbdil elə. Vaxtı biz o ölkələri ki, onları dost eləyənmirik, hələ dost olanlara da düşmən edirik, bu bir miqdar çətin olur və bunun gərək mən fikir edirəm ki, siyasətində təzyiq nəzəri olar. Əlbəttə mən siyasətçi deyirəm. Bu kitabın sözünü deyirəm, bütün ölkələr və bütün zamanlara keçərlidir. Nə fəqət indi bu zamanda bir ölkəyə ya bir siyasətə. 213-də deyir, ey seçkin, nadir insan, pisə yaxınlaşma, adım pisə çıxar, saadətinə xiləl gələn, yaramaz adama yaxın getmə. Yoxsa sonra yaxında əl çəkməzlər. Yaxşı ad qazanmış çox adam gördüm pislərə. Qarışınca işləri pozuldu. Gəlir səhifə 233-də, 23-də deyir, cobud adamla qoşulma ey təmiz əsilli, onlar sənə abrı qoymaz. Düz deyir, mən nocavan idim, bunlarım bala-bala göyərirdilər və
bir yoldaşla taza yoldaş olmuşduq. Gedirdik Xaqan ağzında. Bu da o cavanın bir zamanı olar ki, məsələn, qızlar görəndə həyəcana gələr. 2-3 dənə qız gəlirdi öndən. Onlara yaxınlaşanda məni tələdi onların üstünə. Ki, bir gülmək çıxsın ya, məsələn, bir həyəcana gəlmişdi. Mən bilmədim, girəm qənuğa, girəm duvara, bilmədim. O qədər utandım. Və elə orada ondan qırdım. Yəni elə irtibatımız deyir ki, cobud adamla qoşulma, ey təmiz əsil. Onlar səndə abır qoymaz. Bəs bu da bizə deyir ki, həmin at yanına bağlasan, hayında götürməsə huyun götürər. Ya keçən dəfələr mən fikirlərim dedim ki, əgər istəsən qartallarla uçasan, həştərxanlarla, hunduşkalarla yaşama. Boyuqla zadla yaşama. Əgər istəsən qartallarla uçasan, gövrbərimizi düz intixab eləyək, düz seçək. Hətta o kitabı ki oxuruq, bir vardı ki, çert-pert bu romanlar vardılar, sarı seganə eşqlərdən zətdən indi mod olub. Bir var bunlara zaman qoyaq. Bir də var bu cür qutadğı, bilik kimi məsələn kitablara zaman qoyaq. Hətta o da bizim dostumuzdur da. Əgər indi məsələn Instagrama gedirik, o səhifələri ki gedirik, o da elə bizim dostumuzdur. O kanalları ki Telegramda varıq, YouTube'da gedirik, onlar da var, hangisini seçəsən və əgər bir seri istəsəz bunu təkrar edirəm. Haman peyjlər, haman kanallar, haman YouTube, haman Facebook, haman deyir cobud adamla qoşulma, ey təmiz əsildir. Onlar sənə abır qoymaz. Gedirik 215-ə. Paxıllıq xəstəlikdir. Onun yediyi özünü yeyər, öz-özünü əridər. Mən bir zaman Eskişəhərdə qonaq idim. Orada getmişdim. Danışqah Anadolu dəvət elərdi. 3 il getdim əlbəttə. Orada mənim 36 bərnaməm oldu, zəbt olundu və TRT Cocuqdan pəxş oldu. CD-lərdə var. İndi YouTube-dan da vırsaz karikaturun ABC-si mənim bərnamələrimi gətirir. O zaman onlar dəvət elədilər. Xanvadəmlə də dəvət edirdilər. Çox zaman gedirdim və bu bərnamələr orada zəbt edirdilər və sonra dəfələr bu pəxş olurdu və hər sirində də pəxş olanda haqqı pəxş də verirdilər. Bu da xoş bir zad idi ki, mən burada 100 bərnamə getdim Təbrizdə. Bərnamə Maharatay Zindegiyə elə bir puli orada vermirdilər. Mən karşınas o bərnamə idim Təbrizdə ki, Maharatay Zindegiyə görə Təbrizin Səhən kanalında 100 bərnaməm olubdu. Orada Profesor Rəcai var idi bir nəfər. Rəis danışgahı iqtisad idi. Əlbəttə neçə professor ya ustadı danışgahlarla getmişdik o Eskişəhərdə tarix əsərləri görməyə. Qeydəndə bir ittifaq düşdü, bir sözü oldu. Orada qəşəng bir məsəl işlətdi. Dedi, kəskin sirkə küpünə zərərdir. Kəskin, yəni o kəsəndə tiz sirkə. Küpünə də, yəni qabına küp. Ona zərərdir. Yəni onu başlar yeməyə. Paxıllıq, cici, içəridən nifrət. Bunların hamısını içəridən geri tökək işə. Bir iş görmədik, görməyək. Da mən onu niyə içəridə saxlayayım? Və içəridə saxlasan, düşmənləriz, yəni əgər bilərlər ki, siz onlardan nifrət iki bəslənmişsiniz, içərinizdə hirs, qorxu bunlar vardılar. Bu serial var idi From. O Fromda bir yerində dedi ki, bu canavarlar ki, gecə çıxırlar, insanları yeyirlər. Dedi, bu bizim qorxumuzdan bəslənirlər, təğziyə edirlər. Vaqiət də o cürdür. Sizin düşmənləriniz sizin qorxunuzdan bəslənirlər. Əgər qorxmasaz onlardan, siz güclü qalacaqsınız, sizi heç asib vura bilməyəcəklər. 217-dən həmən örgədir. Birinin sevinci varsa, sən də sevin. O kədər və qayğıya düşsə, sən də kədərlən. Baxın, Farsda təsir alıb deyibdir, تو که از مهنت دیگران بیغمی نشاید که نامت نهند آدمی. یا دیر من از بینوایی niyəm روی زرد غم بینوایان رو هم زرد کرد. Bəli, hamımıza çox rahatdır. Mənə də rahatdır deyəm, bəli. Mən Avropalı ölkələrin birində evim var, orada eləyə biləm gedəm, pulum var, yaşayam. Bəli, mən məgər bu camiədən ayrıyam? Mən niyə getdim bura? Niyə bu çətinlikləri boynuma aldım, qeydəm? Bir xatirə bir ki, mən bu sözü deyir, birinin sevinci varsa, sən də sevin. Onun kədəri, qayğısı, qayğı yəni nigaran, dil nigaranı. Sən də kədərlən deyir. Yəni mən atam, anam, geynim, baldızım, geynanam, tutun, həm məhəlləm, həm klasım, dostum, yoldaşım və mən
ehsas edirəm ki, burada daha faydalı ola bilərdim. Sizin də döyürbərinizdə biri seviləndə sevin. Biri də bekef olanda bekef olun. Bu yəni bu şərtdir. Hətta meymunda bu ittifaq düşür. Biri görürsüz meymundan biri küsüb də oturub bir bucaqda biz deyərik sısıbdı. Görürsüz ki, o birisi meymunlar onun başına dolanırlar, onu tumarırlar, yəni nəvaziş edirlər. 219-da deyir, dostun sənin içini, çölünü bilir. Belə adam səndən çox yaxşı qopardar. Yəni biz kimdən yemişik? Ya dayıdan yemişik, ya əmidən yemişik. Əlbəttə mən yeməmişəm. Xoşbəxtanə bizim əmi də çox yaxşı olubdu, dayım ki yoxdur. Bütün familyalarımız güldülər, bizim qohumlarımız sağ olsunlar, hamısı güldülər. Amma mən çox adamdan eşitmişəm ki, bir əmisi var onun malını yeyib, bir dayısı var nənəsinin malını yeyibdi. Dədə mallarının hamısını elə tanışlar yeyə biliblər. Pis dərin düşmənlər bizə. Dünənlərimə məni bir kanal çağırdı ki, usta gəlin bura bir sözüm var. Getdim kanala. Dedi ki, bu cür Azərbaycan kanallarının içində o böyük peyzlərin arasında bir söz çıxıbdı, bir ixtilafı var. Siz ağsaqqallıq eləyin, bunları barışdırın. Orada bir mətni yazdım. Yazdım ki, bu adminlərə biz böyüklərin xəyanətlər, böyüklərin düşmənçilikləri məsələn Məhmud Əfşarlardan yeməmişik ki. Biz elə bu Kəsrəvi ki, Təbrizli idi, biz elə bu məlun təba-təbayı ki, otla yandırdılar sonunda. Təba-təbayı Təbrizli idi ya Təqizadə, bunlardan yemişik da. Biz elə türkdən çəkirik da, indi bu manqurtlarımızdan çəkirik da. Birini o birislər bizə tohin eləyəndə, üçün bunlar bizə tohin eləyirlər. Bizim pislərin düşmənimiz türkə, tarix boyu elə türk olubdu da. Ayrı bir millət bizə o belə qənim olmayıb, düşmən olmayıbdır ki. Ona görə biz 4-5 be qol Döktür Məlikzadə 4-5 cüt adamıq da. Yəni kim çalışır Azərbaycan bu milli hərəkət deyirlər. Onun 4 dənə followeri var, onun 3 dənə followeri var. Bu işin gücün boşlayıbdı. Ona yazır, o bunun əleyhinə yazır. Biz bir dənə müştərək düşmənimiz var, o da İran şəhərlərdir. Biz gərək cibhəmizi müşəxəs eləyək, bir-birimizə miat olaq, sözümüz, ixtilafımız da olsa bunu bəlli elə. Hər kəs gördünüz mənim əleyhimə yazın. Hər kəs mənim əleyhimə, ayrısını demirəm, narahat olun. O bilin ki, Azərbaycan düşmənidir. Yəni mən indi o durumda deyirəm ki, hələ sən bir dənə də məni vurasan. Turtuyub gələ bir dənə bir söz yazar, o birisi bir söz yazar, və məsxərə eləyərlər. Biz o zaman deyil bir-birimizin əleyhində yazaq və gəlin bir-birimizin kənarımızda olaq. Nə mənədə acılıq vardı, onları utaq və gedək qabağa. Bu bizə deyibdir. 229-da ayrı bir söz öyrədir. Deyir, qara cəmaətin təbiəti bambaşqadır. Onun biliyi təbiətinə uyğundur. Yəni danışı təbiət qərizidir. Qarınları doyurmaq üçün yeməyi bilirlər. Boğazdan başqa qayğıları yoxdur. Qayğı dedik, yəni dilnəgərani, dil məşğuli. Boğazdan başqa qayğıları yoxdur. Bilirsiniz, iki yerdə, əlbəttə gəlir səhifəyə 231-də deyir ki, qara xalq da gəlib, mən bugünkü videoda dedim, qara, yəni böyük, qarabaş, yəni böyük başlar, amma üçün türklərin hamısına qarabaş deyiblər, bu gəlib sonra qara xalq olub, yəni əvam elə tutub, türk millətini tutubdur. Qara xalqın qarnı doysa, dili baş qaldırar. Xoş. Şurişlər, inqilablar, təzahüratlar iki halətdə üz verələ camiədə. Bir o zaman ki, boşqab boşalar, bir o zaman ki, boşqab iki dənə olar. Yəni təh bu deyir ki, fəqət boşqab yoxdur, ona görə çıxacaq, ayaq döyəcək, lap siyasi adam olacaq. Bir də o zamandır ki, iki dənə boşqab olar, qarın doyar, fikir gedər ki, mən məsələn siyasi fəaliyyət edeyim. Bu da vardır. Çox az adam var ki, ağahanə, elmlə, niyyət xeyrlə camiəsinə başlayan məsələn siyasi fəaliyyət eləyə. Çox az adamlar vardılar. Və qərizidir də, bəli, bunlar qərizidirlər. Bu bizə deyir, qara cəmaətin təbiəti bambaşqadır. Boğazdan başqa qayğıları yoxdur. Mindim ranəndiyə dedim, İsnəbdəki sənin adın budur və mənisi də budur. Dedim, qoy yola nərdivan qoyaq da, məsələn. Dedi, baba, mənə nə fərqi var, adım nə mənədir, mənisi nə mənədir, quzəşdə nə mənədir. Mən elə bir çörəyimi tapım, bir də topa gedərəm. Gedim elə topda oynayım, hərdən bir də dağa gedərəm. Bətər mərək adamım. Mən, bu şərtdə çor xəlifə.
Gördüm yazıq öz gününə ölür və heç də biləsinə mühim deyil, keçəcəyi nə mənədir, kəndinin adı nə mənədir və öz adı əslən mənisi nə mənədir. Baba, mənə nə fərqi var da adım nə mənə olsun, mənə yemək olsun baba deyir. Düzdür. O gələsən, olasan sən, o da gedər olar Norveç ki, Vikinglərin böyükünü qoyar başına. Vikinglər bir vəhşi qovm idilər ki, türklərə çox zərbələr vurublar Rusiya tərəfindən. Biz o Xəzərlərin gedin podkastlərdə qulaq asın da. Bilgəmiş podkastda da mən hey adres verirəm. Gedin orada baxın. Vikinglərdən çox çəkmişik. Vikinglər iftixar elər. Sonra da utandan sonra Norveçlilər oturarlar. Mən az toplara baxmışam amma 2-3 dənəsini təsadüfi qonaqlıqlarda ya qonaq gələndə görmüşəm. Otururlar kürək vururlar, gəmidədir kürək vururlar. Yəni biz Viking. Və sən də keçəcəyindən bilməsən ki, nə şəvkətli sənin ata-baban vardı və nə keçəcəyin vardı. Çünki kök yoxdur. Bu ağac da getməz göyə. Yəni dayanıqlı bir ağac, sağlam bir ağac olmaz ta o zamanacan ki, kökünü bilməyəsən. Yoxsa bəli, mən də bilirəm tarixdən nə fərq, nə fayda vardı. Amma dünya bilibdir ki, bizim əgər keçəcəyimiz olmasa, əgər bu saxtamanın binövrəsi kökü olmasa, saxtaman yuxarı getməz, üstünə qat-qat artırar. Biz kökümüzü gərək bilək. Mənim 3-cü bölüm qutuldu. Axır bölümə, son bölümə yetişməmişdən qabaq əgər sualı var, onu eşidim və çalışım ki, o axır son 20 dəqiqədə də lap vaciblər ki qalırlar. Onlardan bir söhbət eləyim və söhbətimizin əl-ayağını yığışdıraq. Çox sağ olun Aydın. İcazə versəz dostlardan dəvət eləyək. Özgür bəy sizin söhbətiniz olsa buyurun. Vəli Aydın, bu üçün bizim məbhəsimiz Qotar Kubilikdir. Rəqabətə görə də əgər bir mətləb vardı bu kitabda. Bütün bizim insanlarımız bir dənə rəqabətin mənfi ilə məsaillərdə ya çeşməm-çeşmi deyirlər faslarda. Bu növ, yəni haləti təxribi var, yəni mufid yoxdur. Buna görə də əgər söhbət eləsəz üçün kollən əxlaqi məsələlərdən bu kitabda danışılır. Və əgər də dostlara mən dəvət verəcəm, hər birisi istəsələr buyursunlar üstə. Məsələn, Kaya bəyə söhbət olsa o birisi dostlardır. Sağ ol. Kaya bəy, buyurun. Selamlar, Salam, saygılar, hoş gördük. akşamınız hayır olsun. Birincisi Ustad Rəhim Bey geçmiş olsun size. Bayaq da dedim Allah heç kəsi abrısız, həyasız insanla tərəf eləməsin, çətindir. İstədim onu deyəm beləcə. İkincisi, mən bir dənə istəyirəm ustaddan təşəkkürlük eləyəm. Mən bu kitabı ustadın sayəsində tanıdım. Yəni bu istəyirəm bunu deyəm ki, bu bizim eybimizdir. Bu bizim nə deyirlər, əski tərəfimizdir ki, bu günlərimə gözümüzün qabağında olan, əlimizin altında olan kitabları görmürük. Gəlirik, gedirik ayrı ədəbiyyatdan, ayrı dillərdən, ayrı bu cür deyim, bizdən oğurlanmış şeyləri gətiririk öz kültürümüzdə, böyüdürük. Bir də əgər içəridə ya hala dostlarda yazar vardı. Mənim bir dənə pişnahadım var idi, ustad da icazə versə. Bizim kökdən bir müşkülümüz vardı. Bu da budur ki, bu uşaq ədəbiyyatımız çox zəifdir. Çünki anaokulda yoxdur, uşaqlara mədrəsə yoxdur ki, gedə öz dilində oxuya. Bir yol. Ona xatir bunu eləyə bildik bu kitabı. Elə bir cür olar ki, qissə halətində, hekayə halətində baləcə bu kitablardan bir götürülər alaq, bir zatlar alaq. Bunları uşaq hekayəsi ünvanında indi yaxçı baxıram, türk peycilərdə yaxçı satılır, yaxçı cavab verir. Hətta əgəl bu cür bunu tanıdaq. Bu gün şayət bir daha dədənənə işləməkdən vaxt olmaya otura bu kitabı oxuya. Ancaq bu gündən bir də 10 səfərlik kitabı gecə uşağını oxuyanda həm o uşağın qulağında qalar, həm dədənənə bundan bir dərs alar. Yenə də mən xidmətinizdəyəm. Sağ olun, söz verdiniz, vaxtınızı aldım. Axşamınız xeyir olsun. Çox sağ olun. Gedək bəhsimizin kəsirinə. 273-də deyir evini və mülkünü təmiz saxla ey mərd və cümərd. Bu sənə səadət gətirər. Mən məmləkətin xiyabanları, sahillərinə baxanda eləyə bilirəm, qəzavət eləyəm ki, oranın kültürel fərhəng ya biz ekin deyirik türküdə. O nə dərəcədə yüksəlib ya aşağıda. 273-də ey mərd insan, əlin aşağı olsa da başqalarının yanında sızıldama. Yadıma gəlir mənim anam bir sözü, məsələn anamın indi 80 yaşından artıq yaşı vardı. Bir sözü deyib mənim yadımda qalıbdı. Bir famillərin birindən deyibdi qədim zamanlar ki, bunların üçün evlərinə gec gəlirlərdi və yoxsul idilər.
Qaplamanı qoyardı o məsələn pillətənin üstünə geynəsin ki, desinlər bu yemək bişirir. Yəni o zaman o belə yoxsul idilər. İnsanlar bu şəkildə də hətta əlləri aşağıda olsa, dilənçilik ki, biz yolçuluq deyirik Təbrizdə, yolçuluqla qarşıyam. Yəni mən yolçuya da bir pul vermərəm. Təbrizlilər çox bu işi görərlər. Çünki deyərəm ki, onun o üzünün suyu o qədər tökülübdür ki, gəlir o pulu istəyə bilir. Mən ki istəyə bilməyəcəm. Bəs niyə görə özüm o duruma salam demirəm. Birinin nüsxəsi ola gedəm, alam, köməklik eləyəm, o bambaşqa bir məsələdir. Bəli, bu ki, bu yolcu pərvərlik Təbrizdə və Azərbaycanda azdır. Bu da sevindiricidir ki, biz bundan dərs almışıq. 275-də deyir ki, ev almaq istəsən, qonşunu xəbər al. Yer almaq istəsən, suyunu xəbər al. Yəni bir dənə zəmi alırsınız, indi o zaman ki, 1000 il qabaq bu söz deyib, Pomsak yox idi. O zaman deyir, o yeri ki istəyən alırsan, onun suyu çox mühümmədir. Yəni bağ əkinəcək, zəmi hər nə mənə cürüyəcəksən, orada o su çox mühümmədir. Ev də alanda deyir, qonşunu xəbər al. Bizə əxlaqı dərs verir. Bizim haman məsələlərimiz elə indi də var. Yəni mən ev almamışdan qabaq biləydim bu qonşularda o qanunun bu yeri var ki, icariyə verir. Bəlkə mən bunu eşitsəydim daha başarılı olaydım, daha qayğılarım az olaydı. Gedirik 275-ə, 285-ə. Deyir, yeməyi götür, dişlə, xırda çeynə, isti yeməyi ağzınla üfləmə. Tərəf hətta gərək kilas qoyaq. Bizim çoxlu adamlarımız toplumumuzda vardı ki, su biçəndə səsli içir, qapqaşığı çırpır, ya məsələn şahbəlləsi zürür ki, ağzına yerləşmir. 1000 il qabaq görün nə qədər incə baxışlı bir insan gəlib bizə dərs veribdi və biz bunları hələ də gərək öyrədək. 289-da deyir, yaşın 40-dan çox, mövsüm sonbahar isə məcazını isti şeylərlə bəslə. Yəni 40 yaşdan yuxarı istilıq biz deyərik da, istilıq gərək yeyəsən. Amma təbirlər görün nə qədər şairanədir. Mövsüm sonbahar, 40-dan alə mövsüm sonbahar, yəni payız, göz, payız fəsli başlayır. Yapraqlar başlayır, rənglərin gözəllər, minlər rəngə çönür. Mən hətta sonbaharı bahardan çox da sevərəm. İllət budur ki, o deyər payız, bahar, urafadır. Yəni o qədər bir gözəllik var təbiətdə. Bu şəkildə baxıb 40 eyvay mənim yaşım aşdı, eyvay ölümə yaxınlaşdım. Bu cür baxmayıb da, hətta ayrı təbirlər də işlədir. Məsələn, səhifə 337-də deyir ki, Rum qızı zülfünü açıb üzünü örtdü. İstir gecəni təmsil eləsin də, gecənin gəlmağında deyir ki, Rum qızı kimi. Rum da bilirsiniz, Rum deyəndə Rumlular deyirlər. Çünki Rumda türk var idi elə. Hataylar zamanı Hititlər vardı, sonra Rumların istemarı altında qalıbla türklər orada. Hətta indi bir daş yazıda çıxıb ki, Rum türk yazılıbdı orada. Farslar da Rum türkü deyiblər. 1000 il qabaqdan elə Rum türkü deyiblər. Orada yəni Rum türkləri var idi. Rum qızı zülfünü açıb, yəni çox gözəl idi. Üzünü örtüb. O zülfünü açıb və üzünü örtməyə bənzədir gecəni. Ayrı yerlərdə də bu vardı. Dünya özünə kömür, qara dəri bağladı. Ya məsələn, səma şeytan üzü kimi solub qaraldı. Bunlar təmsillərdirlər ki, bu kitabda şairanə təmsillərdirlər ki, gəliblər. Səhifə 293-də deyir, az adlı bir dərman iç. Az adlı bir, yəni az bir dənə dərman kimindir. Eləcə yaşa. Az yemağı, kəmxorunu dərman bilir bu kitabda. Və ya 315-də deyir, öküz kimi çox yemə, yoxsa məcazın pozular. Bu təadül yemaqda, az yemaqda, uzun ömür və sağlam ömür yaşamağı bu kitabda bizə öyrədir və gəlir 343-də deyir, insan böyüdükcə zəhməti artar. Farsi təsir alıb bundan deyib, hər ki baməş biş, bərfəş bişdər. Ya 367-də deyir, insan öz arzusu ilə hər yola çıxsa, yolda yorulmaz, diləyinə çatar. Ya səhifə 369-da deyir, bir yerə
bir yerə könülsüz yola düşsə, yol nə qədər yaxın olsa da uzaq görünər. Ərxeynəm ki, elə Kaya bəyin də, Ümid bəyin də, hamımızın yoldaşlarımızdan vardılar ki, gəlib otururuq, çay içərik və o çay soyar yadımızdan çıxar içməyə. Mən belə yoldaşların aşiqiyəm. Varımdı yoldaşlarım da məsələn elə yazıçılar, dostlar vardılar ki, gələrlər. Mən görürəm ki, gecə də olub, qaran saatlar biz danışmışıq və çayımız neçə dəfə gətiriblər soyubdu. Bu yoldaşlardan hamıya Allah qismət eləsin. Bu istir desin. Həman işi ki dedik gərək təfrih ola. Ya əgər lazımdır işləvi dəyiş və ya türkdə deyərik öz yıxılan ağlamaz. Öz söydüyümüz işi görəndə bu cür olur. 373-də 50 dedi, bir bəy üçün ən pis şey sözündən dönməkdir. Sözdən dönmək bir bəy üçün, yəni bir karakterli adam üçün ən pis sözdür. Nə qədər nümayəndələr yalan vədə verərlər ki, onları seçkidə seçək. Və bu nə qədər mud olub. Sonra kim gəlib bunların qulağından yapışıb ki, sən millətə bunu demişdin, indi çıxmısan, niyə bu işi görmədin? Nə qədər vədələr veriblər, bu ana dili biz geçsək bu həll olacaqdır, məclisdə bunu qanun eləyəcək. Hər sırada intiqabata yaxınlaşanda o Qarabaş milləti etkiləmək üçün, təhti təsir qərar vermək üçün bunları deyərlər, sonra seçki gedər, bunlar seçilərlər, yaddan çıxıb gedər. Mənim bu qardaşım uşağı mədrəsədə həyəcanla dedi ki, mən də bir aday olmuşam, nümayəndə olmuşam, orada gedəcəyəm, bilmirəm, şurayı mədrəsədə. Dedim, nə demirsən? Dedi, bu cür mədrəsədə demişəm, çəməni eləyəcəyəm, asfaltı deyib, tirləri belə eləyəcəm. Dedim, denə, elə bunlardan denə, elə bu cürsünə deyiblər bizim nümayəndələrdə, bəlkə gələcəksən, sən də bir nümayəndə olacaqsan. Bunu məzah üçün dedim. 395-də deyir, ey dünya bəyi, bu dünya bir zindandır, zindanda qayğıdan başqa heç nə olmaz. Peyğəmbərin sözüdür da ki, dedi, bu dünya möminə zindandır. Doğrudan da o cürsunadır. Çox zamanlar gileğ elərlər mənə, deyərlər, çətinliklərdən deyərlər. Və mən əlbəttə mübariz bir adamım, bunlarla həmişə döyüşmüşəm və döyüşəcəyəm. Mən onlara deyərəm ki, istəsiz ki, qayğısız, yəni nicaransız bir insan görəsiz, məsələsiz, müşkülsüz insan görəsiz. Bir maşın tutun, elə buradan düz gedin, məsələn gedin, Maralanın axırında bir yeri var, orada onları görə bilərsiniz, o qəbristanlıqdır. O qəbristanlıqda yatanların bəli, müşkülləri yoxdur, məsələləri yoxdur. Diri adamın, həyyin insanın məsələsi olar da, hamımızın indi burada məsələlərimiz vardılar. 419-da deyir, ey ellik, nəfsini möhkəm tut. Onun istədiyini vermə, hamıdan pis düşman budur. Ya 435-də deyir, nəfsini ram edən, bilməyən adam yava olar. Nəfsini ram edə bilməyən adam yava olar. Burasını islah eləyim. Kulli İstvankavi ki, keçən bəhslərdə dedim, mən bu yazıcıdır ki, çox sevərəm. Sözü insan özün saxlamaqdadır. Hər zatdan özün saxlamaqla insan böyüyər, rüşd elər və əgər sən gedib bir gözcü aynanın qabağında dayansan, eləyə biləsən orada ən böyük düşməni də görəsən, ən yaxın dostuvu da görəsən. O sənin öz nəfsindir. 431-də havadan uçan qara quş sürülər səndən yan keçə bilməz, ey bozqurd. Burada istəyirəm deyəm ki, 1000 il qabaq ilə qəhrəmanlığı, yiğitliyi bozqurda rəbti verir. Bozqurd bu deyir ki, indi bu İran şəhərlərdə ilə taza mod olubdur, taza bu söz çıxıbdır. Yox, 1000 il qabaq da biz məktub burada sabit sənəd mən sizə gətirirəm ki, deyir bozqurd o zaman dilavərliği irtibatı vardı və işlənilirmiş. 441-də deyir, sözün faydası eşitdiyinə əməl etməkdədir. İndi zaman ayırmışsınız, gəlmişsiniz burada, canlı surətdə bu podkastı qulaq asırsınız, bu otağı dinləyirsiniz. Ya Telegramda bunu eşidirsiniz. Nə fərqi var o işi gedib oturur topa baxa? Sizinlə nə fərqiniz var onunla? Bu fərq sizin varızdır ki,
əməl eləsiz. Əməl eləməsiz heç fərqiz olmadı. Yəni zamanınız aradan getdi, internetiniz getdi. Amma əməl eləsəz hər birinə, hər bir sözü ki burada bu gecə deyildi, yazılsa, bərnaməmizdə olsa, proqramminq olsa, bu əməl olunsa, ondadır ki sizin ondan fərq açacaqsınız və məsafətiz çoxalacaq ondan. 459-da pis və zalimi yüksəltmə, el içindən nüfuz vermən, səni hörmətdən salar. Farsıda deyər یکی بچه گرگ می پرورید چو پرورده شد خواجه را بردرید. Bu Şaban bir muxtarı rüşd vermək bir gün elə insanın öz ətəyində tuta bilər ha. Bunu da deyim. 461-də bir işi iki adama tapşırma. Onlar bir-birinə arxayın olub işlər qalar. Farsda deyər aşpəz ki tutaşod. Baxın bizim nə qədər nəhadهای müvazimiz var hər zəminədə. Hər zəminədə bu nəhadهای müvazi İranda indi böyük bir məsələ, problem olub. Yəni məsələn hövzə hünəri haman işi görür ki idari irşad görür. Ağa bu da görür, o da görür, o birisi də görür. Hər hövzədə basaz bunlar var. 463-də şəhər və qəsəbədə oğruları yox elə. Pisi cəzalandır, doğruyu yola çək. Doğru yola çək. Pis zəncirdə və ya zindanda olmalıdır. Zindanda nə qədər qaldı? Bir həftə. Niyə? Sənəd qoydular, azad elə. Neynəmişdi? Maşın uğramışdı. Çıxacaq, keçən seri birdən uğramışdı. Bu seri 23-də uğrayacaq. Neçə min seri zindana gedir. Bu elə zindanda olar. 2 həftə gedər eşit olar, bir həftə içəridə olar. Yəni bizim bu qanunun nəqsidir da. Burada deyib pisi zəncirdə və ya zindanda olmalıdır. Pisi orada gələ saxlayasan. Və 467-də, bunlarda son sözlərimdə deyirəm, kasıbı qorusan, o ortabab olar. Ortabab özünü toplasa, varlı olar. Kasıb ortabab olsa, ortabab varlanar. Ortabab, yəni təbəqi mütəvəssit varlansa, ölkə varlanar. Bir məmləkətin yuxarı getməsi, mütərəqqi olması, mütəməddin olması, varlı olması, mürəffəh olması o zamandır ki, ortabablar, yəni mütəvəssitlər varlanalar. İndi bərəks olub da, ortabablar da yoxsul olurlar. Yəni mütəvəssit də bu istədiklərini əncam verə bilmir və bu ölkədə bir müşkil olur. 467-də deyir, birinci ölkədə gümüşü təmiz qalsın. Onun əyarını qoru, ey təmiz insan. Mən o günlərimə bir nəfərdən milyon yarım pul aldım. Bir dənə naylonda nə qədər pul idi. Yəni 2 qab yoğurtdu ha. 2 qab yoğurdu. Venezuelanın pulu 2000 olur. 5000'lik də az pul deyil neçə il bundan qabaqsan. Ərzi ki pulu milli yenir. Bu hakimə deyir ki, ölkədə gümüş təmiz qalsın. Onun əyarını qoru. Yəni ərzi ki, pulu millimizi gərək hifz eləyək. Və 475-də deyir, könlün kimə inansa, onu gözcü bil. Özünü görmək üçün onu qarşına tut, mehriban insan adama ayna olur. Ümid bəy deyir, çoxtəri işlətmə. Mən onu ayna tuturam özümə. Mən deyirəm ki, ən çox, lap çox gərək mən deyəm. Yəni dost bu şəkildədir. Bir dənə görürsünüz ki, sizin dişinizdə bir göy qalıbdır, pis görsənir də. Dost gözcü kimindir, o ayna kimindir. Yəni sənə onu deyir ki, onu islah eləyəsən, pis görsənməyə. Bu bizə 475-də bunu öyrədir. 477-də deyir, yəni yurdun yerin vəsfində bunu deyir. Ölkə duruldu, xalqın həyat zoğu artdı, yəni umid bezənliyi də çoxaldı. Xalqın şikayəti kəsildi, rahat oldu. Bilirsiniz, o zaman ki deyir, xalqın şikayəti kəsildi. Vahidهای qəzai, dadsərada, dadgahda, zindanda cəmiyyət azaldı. O zaman məmləkət bəllidir ki, yuxarıya gedibdir. Və deyir da söhbətlərimiz sona çatdı. Mən sevinirəm ki, çoxun o sözləri ki lazım idi. Demək olar tamamən, yəni o nöqtələr ki yazmışdım, hamısını sizə çatdıra bildim və deyə bildim. Və son sözlərim birini deyim, ondan sonra dinləyim. Söz olmasa səhifə 600. Bəli, səhifə 637-də qaldıq. Yolunda bunun öyrəşdik bu Clubhouse-un ki, nəcür üstünə çıxanda, nəcür qeyda. Mən sanıram ki, bu
Filter qıranlar da yarım saatdan bir insana açır eşiyə və bunu da gərək gözdə alaq. 637-də deyir, Tanrı xatirinə iş görən kimsə qalmadı. İnsanların hamısı pula qul oldu, gümüş kimsədirsə ona boyun əyirlər. Axı bir gecə bir nəfər qaranlıqda qədim zamanlar gedirdilər. Bu çönəndə bir evi dəydilər bir-birinə, ikisi də yıxıldılar. Durdular, öz paltarlarını silkələdilər və soruşdu, sən kimsən? Dedi ki, mən məsələn filan kəsəm. Sən kimsən? Mən də filan kəsəm. Sən nə iş görürsən? Mən bu evin nigəhbanıyam, güzərçi deyərdik da. Güzərçisiyəm, bu evin qorucusuyam. Dedi, sən kimsən? Dedi, mən də mallıyam. Filan məhəllənin mallasıyam. Malla söndü, dedi ki, sən kim işlisən? Dedi, mən filan xana işlirəm. Bu qorucu soruşdu malladan, sən kimə işlisən? Və bunu dərin fikrə saldı mallanı ki, mən doğrudan kimə işləyirəm? Vaqəən doğrudan Allaha, Tanrıya işləyirəm, ya gümüş üçün işləyirəm? Bu burada deyir ki, Tanrı xatirinə iş görən kimsə qalmadı və dərdli 1000 il qabaq, demə məsələ o zamandan bu başlanırmış və indiyəcən çəkilibdir. Mən sizi eşidim, əgər söhbəti olmasa, icazə versəz 641-i də son söz olaraq mən bunu başdan başa oxuyacağam və sizinlə xudahafizləşəm. Gəlirəm 641-ə. Beyti 6494-dən sözü sona çatdırıram. Deyir, Qadir Tanrı aqibətimizi xeyr etsin. Bu fitnə, fisadı, şər, bəlanı ortadan qaldırsın. 462-ci il idi, bu əsəri yazıb bitirdim. Əqlimə batan sözlərin hamısını yazdım. Ey oxuyan, yazan insan, bundan pay al. Çəşm, biz alırıq da indi. Hansı yollarla gecə getdiyini biraz izah etdim, ona əməl et. Bunlardan biri dünya, biri din yoludur. Bu yollarla get, yolunu azma. Dünyanı istəsən, onun yolu budur. Ahireti istəsən, onun da yolu odur. Sən qulluğunu et, Tanrı sənə güc verər. İki yoldan birini seç, üçüncüsü yoxdur. Mən bu sözü başlayanda diləyimin nə olduğunu bilirsən, Rəbbim. Özümə şən, şöhrət, yaxşı ad diləmədim. Yaxın, uzaq, hamının yaxşılığını istədim. Bunu oxuduqca məni xatırlayar, bəlkə mənə dua edər deyə düşündüm. Allah, Yusuf Balasoğlu'ya biz 1000 ildən sonra deyirik, bəli, biz bunu oxuduqca səni xatırladıq, sənə dua edirik və onun da haqqında bir Fatihə-i söyürək, gecəz xeyrə qalsın, əsən qalın.